Aprelin 1-dən paytaxtda bəzi parklama yerlərinin qiyməti kəskin artacaq. Bu qərar sürücülərin ciddi narazılığına səbəb olub. Əlaqədar qurumlar qiymət artımını qaçılmaz hesab edir. Ekspertlər isə bahalaşmanın çıxış yolu olmadığını bildirir. Yaxın oturun, sabaha saxlamadan yenilənən parklama qiymətləri nələri dəyişəcək sualına birlikdə cavab axtaraq. Axşamınız xeyir. Paytaxtın bir sıra ərazilərində, daha dəqiq Qış Parkı və Azadlıq Meydanı yeraltı dayanacaqlarında aprelin 1-dən etibarən yeni tariflər tətbiq olunacaq. Məsələ ilə bağlı məlumatda saatlıq və aylıq tariflər sürücülərin diqqətinə çatdırılıb. Qış Parkında parklama qiymətləri saatından asılı olaraq 1.8 manat, aylıq paket isə sutkanı saatlarından asılı olaraq 80-120 manat arasında dəyişəcək. Azadlıq meydanı yeraltı dayanacağında isə qiymətlər daha yüksəkdir. Burada tarif saatından asılı olaraq 1.10 manat, aylıq paket isə 100-140 manat arasında olacaq. Şəhərin mərkəzindəki parklama tariflərinin artırılması sürücülərin narazılığına səbəb olub. Müəyyən tariflər var da burada. Bu tariflər çox yüksək qiymətdir da. Yəni bu gündəlik, məsəl üçün mənə özüm götürək də, bir yerə bir dəfə gedib çıxmaq mümkün deyil. Ancaq bu iş yerində olan adamlar üçün gərək xüsusi bir yerlər ayrılsın, vətəndaş işinə gedib rahat dayana bilsin də. Maraqlıdır ki, qiymət artımını müsbət qarşılayan sürücülər də var. Parking əslində qiymətləri normaldır. Əvvəl beləncə bir qayda yox idi, kim ürəyi harada istəyirdi, saxlayırdı. Normalda bir insan bir işi çıxanda avtomatik avtomobili bir yerdə saxlamaq istəyirdi, alınmırdı. O, ya, belə mənim üçün münasibdir, yəni, normaldır qiymətlər. Qane edir. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyindən isə bildirilib ki, hökumət evi, Qış Parkı və Mərkəzi Parkda yeraltı dayanacaqlar üzrə parklama fəaliyyətindən daxil olmalar xərcləri tam qarşılamır və yaranan zərərin azaldılması, eləcə də əhaliyə göstərilən xidmət səviyyəsinin artırılması məqsədi ilə mövcud tariflərin dəyişdirilməsi məqsədə uyğun hesab edilib. Yeri gəlmişkən, paytaxtın nəqliyyat sistemində xidmət səviyyəsinin artırılması, şəhərin piyada yönümlü edilməsi ilə bağlı bir sıra qərarlar da qəbul edilib. Belə ki, paytaxtın bəzi ərazilərinə minik avtomobillərinin girişi qadağan edilib. Elə çəkiliş apardığımız 28 may metro stansiyası və Bakı Dəmir Yol Vağzalının qarşısı da bir müddətdir fərdi avtomobillərin hərəkəti üçün məhdudlaşdırılıb. Bu qərarı ən çox sevinənlər isə piyadalardır. Əvvəllər burada hərəkət etmək qeyri-mümkün idi. İndi rahat gedilir, gəlir, metroya düşmək olur, keçmək olur yolu. Əvvəl amma bastırıq olurdu, keçmək olmurdu burdan. Çox sərnişin keçirdi yolu o tərəfə, ona görə məncə çox təhlükəli idi. Həm avtobuslar, həm maşınların olmağı təhlükəli idi, amma indi daha rahatdır. Maşın yoxdur, rahatçılıqdır, budur. Budur, əsas seçim də yaxşıdır. Hara getmək lazımdır, onu da düşünürsən ki, tez falan yerə getməliyəm, gedirsən də. Məncə bu şəhərin hər bir yerində tətbiq olmalıdır. Əsas piyadaların üstünlüyüdür, piyadaların təhlükəsini təmin etmək daha vacibdir. Bəs atılan bu addımlar paytaxtın nəqliyyat sistemində nələr dəyişəcək? Bu yeniliklər ictimai nəqliyyatın işinə necə təsir edəcək? Bəs verilən son qərarlar bəzi sürücüləri niyə narazı salıb? Bugün sabaha saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq. Bəs siz necə hesab edirsiniz? Yenilənən parklanma qiymətləri nələri dəyişəcək? Problemləri neçə faizini həll eləyə biləcək? Ümumiyyətlə, siz bu yeni qərara necə baxırsınız? Bu barədə veriliş boyunca ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yazarsınız. Biz isə studiyamızdakı qonaqlarla müzakirəyə başlayırıq. Eyni zamanda qonaqlarımızın tıxacda olduğunu bildirən qonaqlarımızın gəlişini gözləyirik. Müzakirəmizə iştirak edəcəklər. Nəqliyyat məsələləri üzrə ekspert Anar Şükürov. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin Bakı Regional İdarəsinin rəhbəri Tərlan Səfərov. Yeni Müsavat qəzetinin əməkdaşı Xalid Kazımlı. Elə Xalid bəylə başlayacaq söhbətimizə. Xalid bəy, qərar bilinər-bilinməz sosial mediada bu məlumat yayılandan hər kəsin etirazının, özünə məxsus etirazının şahidi oluruq. Siz hətta bu barədə köşə də yazdınız. Buyurun, sizin fikrinizlə başlayaq. Söz sizdədir. Birincisi, burada ən çox narahatlıq doğuran məqam odur ki, günü-gündən hər şeyin qiymətləri bahalaşır. Bu parklama işinə baxan adamlar da bu trendə qoşuldular və
qiymətləri fantastik dərəcədə qaldırdılar. İndi danışsalar bəlkə də istinad eləyəcəklər ki, Avropada belədir, İsveçrədə belədir, İsveçrədə elədir. Amma nəzər almaq lazım ki, onların qazançları ilə, onların sürücülərinin qazançları ilə, yaxud da maşınların, park eləyən adamların qazançları ilə, Azərbaycanın gəlirləri ilə, qazançları ilə, mənfəətləri ilə bizim vətəndaşın qazancı eyni deyil. Onlar məsələn bir ayda 1000 dollar da pul verə bilərlər parklamaya. Amma biz də 1000 dollar qazanan kimdir ki? Bu baxımdan bu qiymətlərin fantastik dərəcədə qaldırılması necə deyirlər, göz deşir. Təsəvvür eləyin, bir maşının sabaha saxlanması, yəni parklamada 30 manata başa gəlir. Bu 30 manat nə deməkdir ki? 30 bu mən onu qeyd eləmişdim, zarafatyana qeyd eləmişdim, amma bu maşın o qaldığı yerdə lüks oteldə qalacaq, kettle-dan istifadə eləyəcək, səhər yeməyinə çıxacaq. Nə olacaq ki, bu birdən-birə 30 manat olur. 3, 5, 10 manat olsa onu başa düşmək olar. Amma birdən-birə 30 manat. Məsələn, 8 saat maşını saxlayıb işinə gedib, sonra gəlib onu götürüb gedən adam bir gündə nə qədər pul qazanacaq ki, onun 15 manatın, 20 manatın təkcə parklamaya versin. Bu adam onu sadəcə olaraq çatdıra bilməz. Xüsusilə də ortabab işlərdə işləyirsə. Qaldı böyük işlərdə işləyən adamlar, onların xüsusi yerləri var, onların heç parklanmaya da ehtiyacları yoxdur. İstədikləri bax öz ofislərinin qabağında yaxud da daxili həyətlərində maşınlarını saxlaya bilirlər. Amma söhbət orta sinifin nümayəndələrindən gedirsə, bu onların sadəcə olaraq ciblərinə girməkdir, soymaqdır. Buyurun. Xalil bəyin fikirləriyle tanış olduq və yazdığı yazısında da, köşəsində də bu məqamları qeyd eləmişdi. Xalil bəydən yanaşı sosial şəbəkələrdə bir çox sürücülərin bənzər şikayətlərini biz şahid olduq, Anar bəy. Onların bir neçəsinə siz sosial şəbəkə üzərindən reaksiyanızı bildiririz, amma istərdik sabah saxlamaya studiyasında siz də parklanma qiymətlərinin dəyişdirilməsinin mövcud şəraitdə nələrə gətirəcəyini, müsbətə doğru hansı istiqamətlərdə nələri dəyişəcəyi barədə fikirlərinizi bölüşəsiniz. Çox sağ olun. Ümumiyyətlə, parklanma qiymətləri haqqında dəfələrlə danışanda biz qeyd eləmişdik ki, qiymətlərin qalxması gözlənləndi. Ancaq, bilirsiniz, yanaşmanın hansı istiqamətdə getdiyinə baxmaq lazımdır. İllərlə nəqliyyat sahəsinə cavabdeh olan insanların, yəni səhvləri yığılıbdır, toplanıbdır. Və bu səhvlər çox zaman dövlət büdcəsi hesabına edilən səhvlər idi. Yəni, yanaşma elə idi ki, səhvlər olurdu, sonra təzdən düzəldirdik, dəyişirdik. Hal-hazırda edilən işlər görünür ki, əvvəlkilərə nisbətən müsbət istiqamətdədir. Ancaq yenə də səhvlər var və bu dəfə səhvlər daha çox vətəndaşların hesabına, yəni vətəndaşlardan alaq müəyyən məbləğləri. Müəyyən mənada Xalil bəylə razılaşırsınız deməli. Müəyyən mənada qismən. Yəni qiymətlərin nələrdə razılaşmırsınız, nələrdə razılaşırsınız? Belə deyək də, əgər biz söyləndiyi kimi gəlirləri müqayisə eləsək, yəni adam başına düşən ümumi daxili məhsulu müqayisə eləsək, bizdə Azərbaycanda son rəqəmlər 7800-8000 dollar civarında bir rəqəmdir. İndi dəqiq rəqəmdir, o civardadır. İldə? Bəli, ildə. Yəni, siz qeyd etdiyiniz ölkələrdə, İsveçrədə filan, bunun 20 qatı deyil adam başına düşən, amma parkingin qiyməti bunun 20 qatı və daha artıqdır şəhərin mərkəzində. Yəni, belə bir müqayisə eləsək, bu indiki qiymətlərin xeyrinədir. Ancaq digər tərəfdən biz baxmalıyıq ki, bu parking yerləri harada qurulur, parking üçün alternativlər varmı? Mən hal-hazırda, məsəl üçün, şəxsi avtomobillə gəlmişəm, bir neçə qonaq da Əvsal xanım qeyd etdiyi kimi, şəxsi avtomobillə gəlir, biz niyə minə bilmirik ictimai nəqliyyata? 30 il ərzində bizdə ictimai nəqliyyata qarşı necə fobiya yaranıbdır? Bu, bir-birlə ötüşən sürücülər, narahat avtobuslar, müəyyən belə deyə, hərəkətləri ilə insanda mənfi emosiya yaradan konduktorlar və s. və ilaxır, avtobusların hər dayanacaqda dayanmamağı və digər məsələlərdə biz hal-hazırda parking qiymətini qaldırmaqla tıxac məsələsini, şəhərdəki çirkilik məsələsini həll edəcəyik. Ancaq insanların yenə də müəyyən xərcə məcbur edirik. Nəyə görə? Çünki paralelində ictimai nəqliyyata bu qədər diqqət yetirilmir. Digər bir məsələ nədən ibarətdir? Biz hansısa bir işi görürük. Yəni ki, bu istər son dövrdə görülən bir sıra işlər. Velosiped yollardır, parkinglərdir, dəmiryol vağzalının qarşısıdır. Hə, bir xaos aradan qaldırıldı, amma digər bir xaos var. Avtobuslar sürür, yanda vətəndaşlar keçir. İndi bu mövzuların hamısını bir-bir toxunarıq. Amma biz bir çərçivə sənəd hazırlamırıq, belə deyək, cəmiyyət olaraq, dövlət institutları olaraq. Yəni, hər kəs tez bir işi göstərib ortalığa qoymaqsa, tez boyadıq, velosiped yolu burdadır, hər yol tez bağladıq. Yəni, deyirsiniz ki, görülən bu işlər xaosu düzəltmir, daha da yeni bir xaos qoyur ortaya. Qismən düzəldir, yavaş düzəldir və bizim harada olduğumuzu indi nəzərə alsaq,
biz iki qat, üç qat sürətlə getməliyik və biz bilməliyik, müəyyən çərçivə sənədlər olmalıdır ki, harada hansı qaydada olsun, bunun hansısa bir addım atmaq üçün tez bir hansısa bir qərarla, Nazirlər Kabinetinin qərarıyla, hansısa bir əmrlə filan, belə deyək də, lobi desə tez bazar bir həll yolu ilə. Çərçivə sənədi və s. bu kameranın arxasında ofislərdə hazırlanacaq sənədlərdir. Cəmiyyət nəyi görür? Cəmiyyətin gördüyü və fərqinə vardığı öz komfortu ki, komfort da pozulur və büdcəsindən nə qədər pul itirəcək, qiymətlər qalxır ki, orada da narazıdır. Yəni, insanın, vətəndaşımızın gördüyü qiymətlərin qalxmasıdır və reaksiyaları da məhz ona qarşıdır. Yəni, siz necə hesab edirsiniz? Bu, hansı ki problemlər var? Parklanma qiymətlərini artırmaqla biz o problemlərin neçə faizini həll edə bilərik? Çünki əgər məqsəd avtomobildən istifadəni azaltmaqdırsa, avtomobildən istifadəni azaltsaq, insanlar evindən öz avtomobili ilə çıxmasa, alternativ olaraq nələrlə çıxacaqlar? Çox gözəl sual verdiniz və neçə faizi soruşdunuz? Neçə faizi deməkdə çətinlik çəkirik nəyə görə? Çünki qeyd etdiyim sənədlər olmayanda mütəxəssislər üçün, bu sahənin işləyənləri üçün də çətindir. Yəni, ayna ilk müddətdə və üst qurumlar ilk müddətdə kvazi elmi yanaşma göstərməyə çalışdılar. Müəyyən sənədlər, müəyyən planlar ictimaiyyətə də göstərildi, amma arxasında ciddi bir araşdırma olduğu hissi yaranmadı və biz bu sənədlər də təbii ki, ictimaiyyətə açıq olmalıdır. Bu ictimaiyyətə açıq olanda onları daha dərindən oxuyub, daha dərindən o faizləri də yəni, baxıb ictimaiyyətə çatdıra bilərik. Sizin suala gəldikdə isə bu məsələlər hal-hazırda tıxacı müəyyən qədər həll edir. İlk mərhələdə sırf maddi cəhətdən daha həssas olan insanlar keçəcək avtobuslara. Qalan insanlar xərcləri artacaq. Faktiki olaraq həmin o 1 manata, 2 manata razı olacaqlar və istifadə edəcəklər. Nəyə görə? Çünki ictimai nəqliyyat yoxdur. İctimai nəqliyyata keçmək o bizi inandırmalıdırlar ki, biz ictimai nəqliyyata keçək. Çünki illər ərzində qeyd etdiyimiz mənfi cəhətlər və bu dəqiqə insanların çoxu parking olmasın, parkingi xərcini hesablayıb əlavə sürücü tuta bilər kimsə və yaxud da taksidən istifadə edə bilər. Deyirik ki, avtobus xidməti ucuzdur. Məsələn, o aynan dediyi açıqlama ki, xərclər o qədər gözəl əsaslandırmaq olardı ki, xərcləri qarşılamır. Xərcləri, bəli, gəlirlər xərcləri qarşılamır. Çox belə Lori də deyəcək, gülməli açıqlama idi. Və mən də hətta təəccübləndim ki, bu qədər professional iş görməyə çalışan bir qurumdan belə bir açıqlama, yəni orada tələb təkliflə əsaslandırmaq olardı, başqa məqamlarla əsaslandırmaq olardı, şəhərin mərkəzi hissəsində sırf tələb təkliflə, yəni bu ümumiyyətlə bir adiyyatsız açıqlama idi. Açıqlamaya qayıdacaq, amma bir qədər öncəki fikrinizdə istəyərdim bir qədər aydınlıq gətirək. Siz deyirsiniz ki, ayna bu qədər yaxşı işlər görür, bu qədər müsbət işlər görür, amma məlum olur ki, bir kökündə bir araşdırma yoxmuş kimi sanki vurğuluyursunuz. Yəni siz deyirsiniz ki, görülən işlərin kökündə bir təhlillər yoxdurmu? Real vəziyyət bu qədər qiymətləndirilmirmi ki, nəticədə belə bir mənzərə yaranır? Bilirsiniz, kənardan fikir demək həmişə asandır və müəyyən müddət mən də dövlət sektorunda çalışmış adam kimi bilirəm. Yəni, həmin o belə deyək də, bürokratik maşında necə çətindir işləri görmək və yaxud da hansı maraqlar var və s. və ilaxır. Çalışılır ki, tez nəticə verilsin və tez nəticə verəndə də səhvlər çoxalır. Müəyyən araşdırmalar var, amma hərəkətlər araşdırmaları çox-çox qabaqlayır və o araşdırma müəyyən müddətdə qalır, unudulur, yaddan çıxır. Yəni, gəlin bunu tez eləyək, bunu filan tarixə kimi bitirməliyik, bunu filan tarixə kimi bitirməliyik. Nəyə görə? Çünki belə bir istək var, belə olmalıdır və bu nəticəsində səhvlər çoxalır. Nəhayətində parklanma qiymətlərinin artımını tez verilən qərar hesab edirsiniz, deyə bilərik. Tələsik qərar. Tələsik qərar deyil. Burada tək, yəni ki, ən asandından başlanılıb da, belə deyək. Nə eləmək asandır, tez o edilir və velosiped boyasıdır. Asandır, çəkək, sonra baxarıq mənasında. Bir tərəfdən yaxşıdır, yəni heç bir şey etməməkdir. Amma səhvlərimizin sonra metodun probi aşıbıq, rusca belə bir söz vardır. Səhvlərlə öyrənə-öyrənə, amma bu səhvin dəyəri var da. Büdcəyə bunun xərci var, vətəndaşa bunun xərci var. Bunu etməməyə çağırıq. Yəni, əslində tənqidin bunu etməsinlər və yaxud da parklanmanı artırmayaq deyil. Parklanma artacaq, qiymətlər də artacaq. Hələ gələcəkdə ümumiyyətlə şəhərdə parklanma yerləri olmayacaq. Müəssis şəhərlərdə, məsəl üçün Paris kimi, Amsterdam kimi, ümumiyyətlə şəhərdə avtomobillər üçün parklanma yeri yoxdur. Bu, başqa bir mövzudur. Yəni, vaxt gələcək, indi qiymətlərdən şikayət eləyəndə şükür eləyəcək ki, əvvəl saxlama heç olmasa yer var idi. Xalil bəy, görürsünüz. Ancaq bunu edəndə hər şeyə bir düzgün yanaşman eləmək lazımdır. Tələskənlik, tək ki, bir şey eləyək, tək ki, iş getdi görüntüsü olsundan edəndə, təbii ki, narazıçılıqlar olacaq. Nəqliyyat məsələləri üzrə ekspert.
Anar müəllim bildirir ki, hətta olacaq ki, qiymətlər daha da artacaq. Üstəlik, parklanma yerləri ümumiyyətlə olmaya da bilər. Biz isə bir qədər əvvəl həmin o xarici ölkələrin adlarını çəkərkən bu müqayisədən narazı idik. Görünən proqnoz odur ki, daha da çətin olacaq iş, Xalid bəy. Qonaqlarımız danışsınlar, mən bir neçə kəlmə deyim, yoxsa indi deyim. Buyurun, buyurun. Buyurun. Deməli, bəy dedi ki, bu tədbirlər ictimai nəqliyyatı, insanları ictimai nəqliyyata müraciət etməyə vadar edəcək. Şəxsi avtomobillərin istifadə zəifləyəcək. Azalacaq. Azalacaq. Ancaq sosial cəhətdən daha belə deyək, həssas insanlara. Amerikada biz olanda bir 10 il bundan qabaq, orada Kolumbiya şəhəri vardı. Cənubi Karolinanın paytaxtıdır. O şəhərdə ictimai nəqliyyat yoxdur. Onlar ya taksiyə minirlər, ya öz maşınları var. Bir ailədə, mən olduğum ailənin iki nəfəri idilər. Üç maşınları var idi. Biri atılıb qalmışdı, ikisinin ər-arvad, hərəsi birini sürürdülər. Yəni, insanlar o qədər rifah içində idilər ki, özü də o kasıb ştatlardan salir, elə varlı ştat deyil, Cənubi Karolina, Charleston şəhəri ilə məşhurdur, Atlantik dəniz, okeanın bəri tərəfi, yəni şərq sahilidir. O qədər rifah içindədirlər ki, ictimai nəqliyyatı minən yoxdur, ümumiyyətlə, ictimai nəqliyyatı, biz avtobus görmədik orada, hamının maşını var. Hamı öz maşınla hərəkət edir, ya da kimdir, kimisi ehtiyacı varsa taksi minir. Sakit okeanın şərq sahilində daha doğrusu. Yox, Atlantikə. Sakit okeanın o biri tərəfdir, Kaliforniya tərəfdir, Atlantik bəri tərəf, Charleston şəhəri. Belə gördüm, yəni, əksər ölkələrdə hamı öz maşınla hərəkət edir, əksinə avtobuslar, ictimai nəqliyyat azalır. İndi metro, megapolislər sayılmır, megapolislər demir. İndi Bakıda megapolis olmağa yönəlib gedir. Amma bunun megapolislərdə nəqliyyatın sıxlığının, tıxacın sıxlığının, nəqliyyat tıxac probleminin həlli yolu maşınları şey eləmək deyil. Yəni, məhdudlaşdırmaq deyil, şəxsi avtomobili məhdudlaşdırmaq deyil. Bundan ötürü sadəcə olaraq başqa şəhərlər tikmək lazım idi ki, insanlar bir yerə yığışmasınlar, rayonlarda qalsınlar. Bu da tamam başqa söhbətdir. Amma çıxış yolu... Mən Çarşı şəhərində olmuşam və şəhərdə sahil boyu da tramvay xətti var. Gəlin, Sənubər xanımı dinləyək. Hə. Azərbaycan Dəmir Yollarının şöbə müdiri Sənubər Nəzərova gəlib studiyamıza. Sənubər xanım, bir qədər öncə də siz tıxacda olduğunuzu bildirdiniz və gecikmişdiniz. Xalid bəy çıxışında məhz sizin son vaxtlar açıqladığınız qərarla bağlı etirazını bildirirdi. Məhz bununla bağlı köşə də yazıb Yeni Müsavat qəzetində və indi isə ümumiyyətlə söhbətin davamını eşidirsiniz ki, ümumi etirazlar, yəni çıxış yolu bu deyil, hər kəs öz avtomobilini rahat istifadə edə bilməlidir deyərək bildirir. Buyurun, sizin fikrinizlə tanış olaq. Təbii ki, biz bu həftənin iş günlərində dəmir yolu vağzalının ətrafında sərnişinlərin qəbul edilməsi və yola salınması zonasının statusu və həmin zonada yaradılan şəraitlə bağlı mətbuat xəbəri paylaşmışdıq. Təəssüf ki, bəziləri bunu parking sahəsi kimi, sanki biz yeni bir parking sahəsi salırıq və parking üzrə qiymətləri qaldırırıq deyə belə bir yanlış informasiyalar da getdi. Bəzən insanlar da bu dezinformasiyanı tirajlayaraq, yəni qiymətlərin bahalığından, tarif sistemindən və s. şikayət etməyə başladılar. Biz ilk olaraq bildirdik ki, bu sərnişinlərin qəbulu və yola salınma zonasıdır. Məhdud bir zonadır və bu zonanın avtomobil tutumu cəmi 72 ədəddir. Və burada 15 dəqiqə pulsuz ödəniş etməyin özünün bir xüsusi yanaşması var. Çünki ərazi o qədər də böyük deyil, platformaya çox yaxındır. Adaya son zamanlarda alış, yəni biletlərin alışı və satışını rəqəmsal mühitdə həyata keçirir. Əvvəlki kimi insanların gəlib platformalarda, kassa və yaxud köşklərdə uzun-uzadı növbələrdə durub bilet almasına ehtiyac yoxdur. ADN-in mobil tətbiqi vasitəsilə biletlərini alırlar vaxtında və onu QR kodla oxudaraq qatara keçə bilirlər. Yəni 15 dəqiqə kifayət edir ki, sərnişin gətirən, onu daşıyan minik avtomobil vasitəsi və yaxud taksi onu saxlayır, o öz əşyalarını götürür, bagajını götürür, birbaşa platformaya və qatara keçir. Burada sərnişinin gecikməsindən söhbət gedə bilməz, təbii ki, yəni o vaxtı qorumaq şərti ilə. Ancaq tarif sistemi deyəndə biz o tarif sistemini niyə qurmuşuq? Həmin ərazi bilirsiniz ki, şəhərin ən mərkəzi sahələrindən biridir və Nəqliyyat Şurasının müvafiq qərarından sonra ki, 28 may metro stansiyasının qarşısında və dəmir yolu vağzalının ön tərəfində mövcud olan 1 və 2 sahəli parking sahələri fəaliyyətini dayandırdı, piyada yönümlü sahə oldu və ictimai nəqliyyat üçün açıldı. Yeri gəlmişkən qeyd edim ki, bizim ofisdə Azərbaycan Dəmir Yollarının baş inzibati binası deyil 28 may metrosunun
biraz yuxarı Səməd Vurum Parkının yanında yerləşir. Mən hər gün işdən çıxıb evə gedəndə demək olar ki, saat 6-8 arası çox böyük tıxaclarla rastlaşırdım. Həmin sahənin piyada yönümlü olması və ora fərdi avtomobillərin girişinin qadağan edilməsindən sonra mən özüm öz həyatımda hiss edirəm ki, mən həmin saatlarda evimə daha tez çatıram. Yəni həqiqətən onların önündə də yığışdırılıb. Həmin o bəli, onları yığışdırılıb, ora ictimai nəqliyyat üçün açıqdır və piyadaların rahat hərəkəti üçün. Amma buna rəğmən siz yenə də məsəl üçün bizim verilişə bir demək olar ki 20 dəqiqə qədər gecikdiniz. Bəli, bunu ancaq biz həmin ərazidə yox, biz bunu 20 yanvar dairəsində həmin o tıxaclara rastlaşdıq. Siz istifadə edirsinizmi? Mən özüm yox. Əməkdaşlarınız avtomobildən istifadə edir. Əməkdaşlarınız işə gələrkən avtomobilini harada park edir? Bunu bizim idarənin ərazisində işçilər üçün müəyyən say var ki, yəni qurum onu qarşılayır həmin sahədə. Artıq ondan artıq olan, yəni sayıca çox olanlar əksəriyyəti öz avtomobilindən həqiqətən imtina edir. Yəni işə gəlmək baxımında, çünki çox mərkəzdə bir qovşaqda yerləşirik. 28 may metro stansiyası bizə çox yaxındır. Əksər əməkdaşlar metro stansiyası ilə gəlir və həftə sonları öz avtomobillərindən istifadə edirlər. Səlmə xanım, o dediyiniz hissədə xidmət avtomobillər və yaxud da ki vəzifə sahibi olan şəxslər avtomobillər girə bilirlər, yoxsa sıradan əməkdaşlar da avtomobillərini saxlaya bilərlər? Siz hansı ərazini deyirsiniz? Bizim dediyiniz, qeyd etdiyiniz xüsusi məhdud sayda olan ərazi əməkdaşlar üçün. Əməkdaşlar üçün, yəni idarənin qarşısında ön tərəfində məhdud sayda və yaxud idarənin həyətində orada xidməti maşınlarının bəli saxlanması üçün şərait var. İndi sözümün nəyə gətirmək istəyərdim ki, həqiqətən o 28 may metro stansiyası qarşısında doğrudan da normal hərəkət etmək üçün kifayət qədər şərait yaradılıb. Bunu mən öz nümunəmdən görürəm və təqdir edirəm. O ki, qaldı bu 1 və 2 saylı parking sahəsinin fəaliyyətinin dayandırılması, o tədqirdə bizim sərnişinlərin, hansı ki minik avtomobillə gəlir, onların bir yolu qalır. 28 may metro stansiyasının üst hissəsi, yəni Süleyman Rəhimov küçəsi ilə Mirəli Qaşqay küçəsinin kəsişməsində yerləşən ərazidən istifadə etməklə. Həmin ərazidə 15 dəqiqə pulsuz parkingdir, gəlirlər, düşürdülər, yəni bu xaricdəki kimi gəldi, düşürdü və götürdü, getdi. Bu 15 dəqiqə buna kifayət edir. Bundan artıq qalanlar üçün isə bəli, biz tarif sistemi təyin etdik. Niyə? Çünki ərazi çox cəlb edici yerdədir, şəhərin ən qaynar nöqtələrindən biridir. Orada kifayət qədər biznes mərkəzləri var, sakinlər var. Həmin yerlərdə gəlib maşını saxlayıb, oranı gündəlik parkingə çevirmək fikrində olan insanlar var. Biz bundan rastlaşırıq. Yəni onlar gəlib maşınlarına bir neçə saat orada qoyur. Əgər təyinatı üzrə dəmir yolu xidmətlərindən istifadə etmirsə, həmin əraziyə girib maşınını qoyduqda, təyinatı üzrə olmadıqda təbii ki, onun ödənişi fərqli olacaqdır. Bunun üçün həmin, yəni 28 may və yaxud Nəsimi rayonu müxtəlif hissələrində deyək ki, parking üçün əlverişli yerlər var. Nə üçün ora getmirlər? Daha yaxında olan vağzalın ərazisinə girib, təyinatı üzrə olmadığı bir sahəyə girib maşınlarını saatlarına saxlamaq istəyirlər. Deməli, bu günə kimi həmin o yerə ümumiyyətlə dəmir yoluna istifadə etməyən şəxslər avtomobillərini gəlib saxlayıblar və parking kimi istifadə ediblər. Bəli, parking kimi istifadə ediblər və yaxud su istifadələr olub ki, hansısa sərnişini qarşılamaq adına maşınlarını saxlayırlar, gedirlər 1-2 saat işlərini görüb sonra gəlib maşınlarını götürürlər. Bu kimi halların qarşısını almaq üçün. İndi olmayacaq mı elə bir hal? Xeyr, indi olmayacaq. Niyə ödəniş edir axı? Yox, ödəniş getsə də, ödənişin qiyməti artıqdır. İndi nəyə görə? Yenə də verəcək kim alanda, yenə də geri bir işini görəcək. Yox, amma getdikcə saat fərqi özünü göstərir axı nisbətdə. Əslində bunun biraz yüksək olması, çünki mediada da belə bir məlumatlar getdi, o cümlədən sosial mediadakı adi parkinqdəki qiymətlərlə müqayisədə çox bahadır. Əlbəttə elə olmalıdır, çünki bu parking sahəsi deyil, bu bunun xidməti ərazisidir. Bizim də məqsədimiz müştəri məmnunluğunu təmin etməkdir. Nəzərinizə çatdırım ki, gündəlik olaraq Azərbaycan dəmir yollarının sürətli sərnişin qatarları ilə 31 mindən artıq sərnişin daşınır. Abşeron dairəvidə Sumqayıtdan gələn axın, Xırdalan, Pirşağı istiqamətdə gələn axın, xüsusilə səhər və axşam pik saatlarda 31 mindən artıq sərnişin daşırıq. Bu sərnişinlərin çox demirik 1%-i əgər həmin əraziyə, deyək ki, öz minik avtomobillə gəlir və yaxud ondan taksidən və yaxud digərindən istifadə edirsə, təsəvvür edin ki, o 72 avtomobillik yerdə vəziyyət nə hala qala bilər. O məqsədlə bu tarifi biz tətbiq etməklə insanları çəkindiririk ki, təyinatı olmayan sahə üzrə girmə. Bura ancaq sərnişinlərin düşürdülmə və götürülmə ərazisidir. Amma Sənubər xanım, bu sadaladıqlarınızda haqlısınız, razıyıq. Amma bu qədər ciddi problemiymişsə, bəs niyə zamanında bu qədər gec atılıb bu adımlar? Yəni, əslində zamanında gec atılmıyıb. İnsanları da komforta öyrədəndən sonra onların əlindən o şərtləri, o imkanları almaq biraz onları qıcıqlandırır haqlı olaraq. Və bir neçə yerdə eyni anda. Bəli.
Çünki bu nə ilə üst-üstə düşür? Bununla üst-üstə düşür ki, əvvəllər dediyimiz kimi 28 may metro stansiyasının qarşısında və dəmir yolu vağzalının ön tərəfində parking kimi sahələr var idi. Yəni, i̇nsanların bir neçə parking, bəli, insanların parking bir neçə sahəsi var idi. Qərarla tarifləri dəyişməyəcəkdinizmi? Xeyr, axı indi tələbat odur ki, bu dəqiqə biz hansı avtomobilləri qəbul edib parking xidməti göstərmək niyyətində deyilik. Bizim məqsədimiz ilk olaraq mənim 31 minlik sərnişimin platformaya rahat qəbul olub qatara gecikmədən daxil olması və çıxışını təmin etməkdir. Rahat və təhlükəsiz. Növbəti mərhələdir. Yəni... Əvvəllər, yəni bir də ki, vağzal özü bir hubdur, qovşaqdır. Bunun bir tərəfində metro stansiyası, digər tərəfində ictimai nəqliyyat. Universitetlər və s. Yəni, bu metro bu qədər yaxındırsa, insanların gəlib orada minik avtomobili saxlayıb dəmir yoluna girməsi özü bir açığı absurd məsələdir. Yəni, hubdır və bu hubda biz şəhər yönümlü deyirik, piyada yönümlü deyirik və s. Yəni, bu nöqtələri də biz nəzərdə tutub həyata keçiririk. Bundan əlavə olaraq, bəzən elə olur ki, hava limanındakı kimi. Deyə bilərsiniz ki, yaxşı, bu 15 dəqiqə sərnişin düşdü, getdi, taksi kifayət qədər 15 dəqiqə kifayət eləyir. Bəzən elə olur ki, sərnişin havalimanındakı kimi Bakı Axsafa qatarı ilə gedir, öz maşınını gətirir, saxlayır. Deyir ki, mən sutqalıq razıyam, öz maşınım qalsın burada. Mən bu xidmətdən istifadə edib, geri qayıtdıqda, hər hansı tutaq ki, saatlarda mən taksi çağırmaq və yaxud digər kimlərisə xidmətdən istifadə etmək istəmirəm. Öz maşınına minir, gedir. Bu da müştəri yönümlüdür ki, öz fərdi avtomobilin həm sərnişinimizdir, həm də o yerdə parking eləyir, qiymət onun üçün münasibdir. O tədqiqdə əlbəttə o xidmət də onun üçün əl çatan edilir. Həm müştərilər üçün əslində güzəşt olmalıdır. Yəni, burada yenə də vahid yəni, 5 gün qalsa, 150 Vahid nəqliyyat siyasəti məsələsi ortaya çıxır ki, biz deyirik ki, insanları avtomobil istifadəsindən çəkindirmək istəyirik. Bir sərnişin Bakı Axstafa, Bakı Qəbələ gedir. Yəni bu insan avtomobillə getməsin deyə. Təhlükə azalsın, hərəkət daha uyğun olsun, qatar da dəmir yollarını istifadə etsin. Dəmir yollarını istifadə etsin. Bu insan avtomobillə gəlir, park and ride deyirlər buna. Və güzəşli tariflə, hətta bəzi ölkələrdə pulsuz olaraq bir gün ərzində və yaxud da 48 saat ərzində, əgər qatar bileti varsa, qatar biletini həmin o parking aparatına salı çıxardır və bu artıq qurumlar arası koordinasiya. İtiraf eləyək ki, park and ride-da şəhər mərkəzində olmur. Adətən şəhər kənarı stansiyalarda quraşdırır ki, mərkəzə gələn insanlar avtomobildən istifadə eləməsinlər. Şəhər mərkəzi bəzi yerlərdə də olur. Məsəl üçün, Frankfurt kimi şəhərdə var. Başqa şəhərlərdə yoxdur. Frankfurtda bir müddət pulsuz elədilər, alınmadı. Daha sonra güzəşt tətbiq elədilər. Yəni, qatar biletin varsa, sənin üçün güzəşli tarifdir. Hamı olan tarif deyil. Çünki sən müəyyən müddət avtomobilindən imtina eləyib qatardan istifadə edirsən. Digər şəhərlərdə, məsəl üçün Heidelberg kimi şəhərlərdə, əgər Almaniyadan misal gətiriksə, orada yer var deyə biraz da çox mərtəbəli metal konstruksiyadan tikilib və 24 saata qədər pulsuz imkan da var. 24 saata qədər pulsuz Bakı kimi şəhərdə eləmək realdırmı, real deyilmi? Bunu da araşdırmaq lazımdır. Amma demək budur ki, bir vahid nəqliyyat siyasəti olmalıdır ki, biz çəkindiriksə avtomobildən. Dəmir yolda bu işəl qoymalıdır, metroda siz 28 may metrosun qabağı bağlanıb. İndi ora tramvay xətti çəkilməlidir, taksilər üçün yer olmalıdır. Orada da piyadalar gəzişirlər özləri üçün. Yəqin ki, amma avtobuslar yenə də var. Avtobuslar var, piyada da gedir, gəlir, bilmir hansı xətlə gedir piyada, ayrıca səksi yoxdur. İctimai nəqliyyatın problemli olduğu bir vaxtda, hələ alternativlərinin olmadığı bir vaxtda bu qərar nə qədər effektli olacaq, qısa aradan sonra bu sualın cavabını axtaracaq. Sabah saxlamadan yenilənən parklanma qiymətlərindən danışırıq. Bu yeniliklər nələri dəyişəcək sualını vermişik və qısa fasilədən öncə qonaqlarımız fikirlərini bölüşdülər. Biz isə hazırda müzakirəmizi Tərlan Səfərlə davam etdirəcək. Tərlan bəy, bir qədər əvvəl siz Anar bəyin səsləndirdiyi xarici ölkə nümunəsinə fikir bildirdiniz, amma bundan əvvəl Xalid bəyin səsləndirdiyi şikayətlər var idi. Yazdığı məqaləsindən də, köşəsindən də qeyd edilmiş həmin məqamları. Anar bəyin də toxunduğu nüanslar var idi və biz sosial şəbəkələrdə, mediada, həmkarlarımız arasında da parklanma qiymətlərinin bu cür kəskin və birdən-birə ani bir qərarla dəyişməsindən narazılıqlarını eşidirik. Necə qarşılayırsınız narazılıqları və bu dəyişikliklər, bu qiymət yenilənməsi zərur edən səbəblər nə oldu? Düşünürəm ki, Xalid müəllimin səsləndirdiyi fikirlərə Sənubəl xanım kifayət qədər ciddi argumentlərlə cavab verdi. Yəni, dəmir yol stansiyasının yaxınlığındakı parklanma yerində məhz qiymət siyasətinin dəyişməsinin səbəbi metronun qarşısındakı məhdudlaşmaydı və artıq ondan sonra belə bir sual çıxmışdı ki, vağzala gələn insanlar harada gəlib, sərnişinləri düşürtsünlər. Yəni, orada məqsəd odur ki, ora gələn insan bir gün ərzində belə deyim, nəqliyyat vasitəsini qoyub işin görməsin, daha çox drop-off kimi, mindiş yeri kimi oranı istifadə eləsinlər. O ki, qaldı digər dövlətin balansında olan azadlıq parkingi, qış parkingi və
mərkəzi parkda olan parking yerlərində qiymət artımı ilə bağlı. Bu ilə bağlı bir sıra məsələlər var ki, bunların başında biz həmişə deyirik ki, parklanma bizi üçün əsas çəkindirmə alətlərindən biridir və bu çəkindirmə alətinin də əsas elementi qiymətdir. Və xüsusən də bilirsiniz ki, küçə parklanması artıq işə düşəndən sonra bu ilə bağlı çox müsbət rəylər də alınmışdır və yeraltı qarajlarda da artıq nəqliyyat vasitələrinin çoxluğu müşahidə olunurdu və belə deyim, burada tələb təklif məsələsi bir növ artıq özünü göstərməyə başladı və bütün bunları nəzərə alaraq müəyyən artımlara gedildi. O ilə bağlı qeyd eləmək istəyirəm ki, əgər biz artımlara baxdığımız zaman görərik ki, saatlıq belə deyim, parking qiymətlərində ciddi bir dəyişiklik yoxdur. Əsas dəyişikliklər abunəliklərdədir. Yəni, orada qonşuluq tarifi var idi, 12 saatlıq tarif var və 24 saatlıq tarif var və qonşuluq tarifinə də baxdığımız zaman qış parkında indi 30 manatdan 50 manata qalxıbdır, azadlıq parkında 50 manatdan 75 manata qalxıbdır. Hansı ki, bugün kiçik bir araşdırma eləsək, baxarıq ki, elə Bakı şəhərinin mərkəzi və yaxınlıqdakı yaşayış binalarında, yeraltı parkinglərdə qiymətlər 60-120 manat arasında dəyişir sakinlər üçün. Yəni, kifayət qədər adekvat bir qiymətlər tətbiq edilibdir və eyni zamanda yenə 12 saatlıq, yəni yaxın ərazidə işləyən şəxslərin bu imkandan yararlanmaq daha çox fürsəti var. Özəl Tarlan bəy, sizin dediklərinizdən belə çıxır ki, indiyə qədər bu qiymətlər çox aşağıymış da. Yəni, biz indiyə qədər bu qiymətləri nəyə görə artırmağı ümumiyyətlə belə deyim fikirləşmirdik. Çünki fakt ki, birinci səbəb o idi ki, ora dolmurdu. Əgər parklanma yeri dolmursa, qiymət artıranda təbii ki, daha da ora az adam gələcək. Bugünkü artıq nəticələr onu göstərir ki, bəli, bu qiymətləri biz adekvat hesab edirik və düşünürük ki, insanlar müraciət eləyəcək bunlar üçün. Çünki dediyim kimi, həm şəhər ətrafı və şəhər ərazilərindəki bu sakinlər üçün nəzərdə tutulan parklanma qiymətləri, eyni zamanda parklanma yerlərinin doluluq faizi, və Tərlan bəy, üzr istəyirəm, sözünüzü bu yerdə kəsəcəm. Bir qədər əvvəl Anar bəy də o açıqlamaya etirazını bildirmişdi ki, hətta gülməli açıqlama adlandırmışdı bu açıqlama. Tərlan bəyin fərqini qarşılamır. Rəsmi amma açıqlamadan daha ağlamatan. Yox, mən ümumiyyətlə yəni uzlaşma sanki yoxdur bu fikirlər arasında. Xərc oradakı səbəblərdən biridir, amma daha burada digər bir səbəblər var. Görürsüz, ödənişli parklanmanın küçə parklanmasının əsas səbəblərindən və daha doğrusu məqsədlərindən biri şəhərdə tutaq sıxlığın azaltılmasıdır. Biz müşahidə edirik ki, bu xüsusən mərkəz zonadan danışıram. Çünki azadlıq parkingi və qış parkingi düz mərkəz zonanın sərhədlərində yerləşir. Və biz müşahidə elədik ki, bu tətbiqdən sonra, ödənişli parkingin tətbiqindən sonra insanlar şəhər mərkəzindəki böyük parklanma yerlərinə üst tutdular. Və gözlənilir. Bəli, Anar bəy bayaq çox gözəl məqama toxundu. Siz Avropada, məsəl üçün, şəhər mərkəzində 2000 yerli, 4000 yerli parklanma yerləri görə bilməzsiniz. Varsa da çox nadir, nadir bir şey hallardadır. Məsəl üçün, mən Mexikəndə səfərdə olanda onlar 28 kimi bir ərazini şəhərin mərkəzini bağlayıb yeraltı parking eləmişlər və onu özləri üçün bir səhv hesab eləyirdilər. Çünki onlar əslində məqsədləri insanları şəhər mərkəzinə avtomobilsiz gəlməyə çağırmaq idisə, onlar yeni cəlb etmə məntəqəsi yaratmışdılar ki, insanlar yeni avtomobillə gəlirdilər. İndi bu dediyinizi belə başa düşək ki, bizdə şəhər mərkəzində olan parklamaları siz də müəyyən mənada yanlış hesab edirsiniz. Xeyr, bizdə şəhər mərkəzində olan parklanmalar, yəni bu gün bizi üçün çox böyük kompromisdir, xüsusən də sürücülər üçün. Çünki bu narazılıqlar əsas sürücülərdən gəlir. Yəni, əslində, sürücülər digər şəhərlərlə müqayisə eləsə, görərlər ki, Bakıda o barədə bir növ parklanma yerlərinin çoxluğu baxımından sırf mərkəzdə, həqiqətən də çox gözəl şərait var sürücülər üçün. Və qeyd etdiyim ki, bütün bu məsələlər bir növ bu abunəlikləri və əsasən abunəliklərdə qismən qiymət artımına gedilməsini bir növ şərtləndirdi. Tərlan bəy, biz heç şübhə etmirik ki, bu qərarlar alınarkən çox ciddi təhlillər aparılır. Hərçənd ki, Anar bəy deyir ki, bəzən buna şübhələri yaranır. Biz heç şübhə etmirik ki, bu təhlillər aparılır, bu qiymətləndirmələr aparılır. Amma deyirsiniz ki, şəhər mərkəzinə əhalinin avtomobilsiz gəlməsi, əsasən avtomobilsiz gəlməsi. Baxın, bu fikir səslənəndə siz alternativ olaraq o toplantılarınızda nələri təklif edirsiniz? Bəs şəhər mərkəzinə əhali hansı alternativ və keyfiyyətli əlçatan ictimai nəqliyyatla gəlsin düşünürsünüz?
İctimai nəqliyyat mövzusunda dəfələrlə konkret mövzular da olubdur və biz hər zaman ictimai nəqliyyatdakı problemləri etiraf eləmişik ki, bu problemlər var, biz bunları bilirik, görürük. Sırf şəhər mərkəzinə gələndə digər ərazilərlə müqayisədə hər zaman səsləndirik ki, ilk növbədə şəhər mərkəzində yaxınlıqda 4 metro stansiyası var, dəmir yol vağzalı var, hansı ki gün ərzində 31 min sərnişin daşıyır, Sənubər xanım qeyd elədi. Və eyni zamanda bugün şəhər mərkəzində qısa yürüyüşləri əvəzləmək üçün velosiped zolaqları salınır və bu iş davam edir. Və davam eləyir. Yəni hələ hər kəs şəhər mərkəzinə velosipedlə gələ bilsin deyərək təbii ki, paralel getməlidir. Yəni birini biz gözləyə bilmirik digərini eləmək üçün. Ondan başqa Bakı şəhərinin mərkəzində bu gün fəaliyyət göstərən avtobusların əksəriyyəti müasir standartlara cavab verən avtobuslardır və kifayət qədər hər istiqamətdən deyə bilər ki, şəhər mərkəzinə avtobuslar gəlir, hərəkət eləyir. Təbii ki, bu gün avtobuslarda bizdən çox narahat eləyən məsələ onların tıxacda qalmasıdır ki, tıxacda qalan avtobus artıq effektiv olmur. Bunun üçün də Anar müəllim qeyd etdiyi kimi biz nəyə görə məhz zolaqların tətbiqində gecikirik? Çünki təhlilləri tam yekunlaşdırmamışıq və təhlilsiz də iş görmək istəmirik. Ona görə bu məsələlər düşünürəm ki, artıq avtobus zolaqları yaxın zamandan başlayıb o işlərə də start veriləcək ki, bu xidmət keyfiyyətini sərnişin daşımada daha da yaxşılaşdırmış olacaq. Amma parklanma qiyməti və digərləri ilə bağlı təhlillər artıq başa çatıb ki, nəticələr var. Bilirsiniz, parklanma qiyməti bu məsələnin quick win tərəfi idi. Yəni, qısa müddətdə hansı həllər ola bilər ki, daha yaxşı nəticələr əldə edilsin. Və biz ilin əvvəlində də bunu, ötən ilin daha doğrusu belə deyim əvvəllərində, qeyd olunmuşdu ki, xarici məsləhətçi şirkət dəvət olunub, o şirkətin qabağına qoyulan əsas tapşırıqlar rəqəmsal əksin yaradılması ilə yanaşı, həm də qısa müddətli və uzun müddətli tədbirləri belə deyim, planlaşdırmaq idi, təklif eləmək idi. Və sırf parklanma, küçə parklanması, ödəniş küçə parklanmasının başlanması idi və bu kimi velosiped zolaqları və s. bunlar qısa müddətli tədbirlərə aid idi. Və onların hər birinin arxasında hesablamalar var. O hesablamalar göstərir ki, məsəl üçün, parklanma qiymətləri 1 manat olduğu təqdirdə mərkəzdə təxminən neçə milyon, illik neçə milyon avtomobillə olan yürüşü biz qənaət eləmiş olacaq, biz ictimai nəqliyyatı yönləndirmiş olacaq. Həmin o yönləndirmə zamanı biz ictimai nəqliyyatı necə artırmalıyıq, hansı tədbirlər görmək. Yəni, bunlar hamısı var. Təbii ki, ola bilər, biraz bizim günahımızdır ki, əgər bugün ictimaiyyət bundan tam məlumatlı deyilsə və düşünürəm ki, bu ilə bağlı da yəni, əslində, dəfələrlə briefinglər keçirilibdir. Həm Nazirliyin rəhbər şəxslərinin iştirakı ilə, həm Aynanın rəhbər şəxslərinin iştirakı ilə, amma görünür ki, daha çox məlumatlandırmaya ehtiyac var. Digər qonağa keçməmişdən əvvəl istərdim Fərhan bəy, qısa olaraq bu fikirə bir daha aydınlıq gətirək ki, qiymətlərin bu cür kəskin, məsələn 30 manatdan 80 manata yüksəlməsi fərqini biz görürük, dəyişilməsi, xərclərin qarşılanmasıdır, yoxsa insanları şəhər mərkəzlərinə avtomobillə gəlməkdən çəkindirmək? Prioritet hansıdır? Prioritet çəkindirməkdir, bir mənalı çəkindirməkdir. Və amma yenə də açıqlamanızda bu deyildir. Yenə də mən bir məsələni qeyd eləmək istəyirəm. 80 manat sırf 12 saatlıq tarifdəndir. Bugün Bakı şəhərində əgər əsas işləyən insanlar bu 12 saatlıq tarifə müraciət eləyir də, əgər mərkəz zonada 8 saat parklanma eləyirsə, işə gələn adam məsələn 9 saat parklanma eləyir də, işə giriş-çıxış vaxtı ümumi bir yerdə, bəlkə də 10 saat. Bu təxminən 8-10 manat arası bir məbləğdir ki, hələ 22 gün götürsək və yaxud da 20 gün götürsək 160-180 manat miqdarında bir rəqəmdən söhbət gedir ki, yəni deyirəm, baxdığımız zaman rəqəmin kifayət qədər adekvat və ödənilə biləcək bir həmin vəsaitə taksiyə ödəyərək də həm də sükan arxasına əyləşmək bir əlavə stresdir. Taksiyə ödəyərək gələ biləcək və yenə avtomobil sayı artmış olacaq, deyilmi? Əgər parklanmaya, ödəməyə imkanı yoxdursa. Yəni taksiyə də ödəyib gələ bilər, ictimai nəqliyyatda keçə bilər. Düşünürəm ki, əgər taksiyə ödənilirsə, biz dediyim kimi, əgər 80 manatı 20 günə bölürüksə, təxminən günə 4 manat pul düşür. Yəni, taksi ilə gəlib getməkdən daha sərfəli rəqəm alınır, baxdığımız zaman. Çünki bir taksinin minimum məbləği 2 manat 50 qəpiydi. Amma yenə də, yəni, dediyim kimi, bunların indi hər biri müzakirə oluna bilər. Məqsəd əsasən ictimai nəqliyyata yönətmədir. Hər birini müzakirə eləməyə çalışacaq. İnsan yönümlü şəhər layihəsinin təmsilçisi Arzu Süleymanov studiyamızda da. Arzu bəy, sizə üstləyəcək. Baxın, müzakirə eləyirik artıq mövzunu. Müxtəlif fikirlər səslənilir. Müxtəlif səbəblər var və çıxış yolları var. Siz necə hesab edirsiniz? Bu qərar Bakının insan yönümlü şəhər olması istiqamətində nə qədər effektli olacaq?
bu qərarın effektiv olması üçün, yəni əlbəttə ki, indi təhlillər aparılıbdır, tədbir, amma gecikmiş qərardır sözün açığı. Yəni bu əvvəl 5 ildə, 3 ildə əvvəl olmalıydı. Bəli, şəhər mərkəzinə biz çəkindirməliyik vətəndaşlarımızı ki, şəxsi nəqliyyat vasitələrindən istifadə eləməsinlər. Amma burada söhbət əsas yük düşür indi ictimai nəqliyyatın üzərinə. Dayanıqlı ictimai nəqliyyatı biz istəyiriksə, biz onun çeşidlərini artırmalıyıq. Yəni, Bakıda tramvayın yaranması artıq zamanın tələbidir. Çünki bir tramvay 350 nəfər sərnişin daşıya bilir. Tramvay yolları bərpa olunmalıdır ki, vətəndaşlarımıza keyfiyyətli, həm də ki, ən təhlükəsiz ictimai nəqliyyat növüdür. Bunun üçün ən yaxşı halda nə qədər zaman lazımdır? Bunu mütəxəssislər tam dəqiq deyə bilər. Yəni, bir çox hallarda vətəndaşlarımıza da belə sual ortaya çıxır ki, bəs küçələrimiz dardır. Xeyr, vaxtı ilə Bakıda tramvay olubdur və bu ildə tramvayımız olsaydı 100 ilini qeyd edərdik. Təəssüflər olsun ki, bəzi hallarda fikirlər yayınlanır ki, diqqət çəkilsin nəqliyyatın daşınmasına. Ən böyük diqqət olmalıdır vətəndaş, yəni sərnişinin daşınmasına, insanların daşınmasına. Avtomobillərə nə qədər biz şərait yaratsaq, istənilən halda onların sayı artacaqdır və şəhərdə həm səs çirkliyi yaranacaq, ekoloji fəsadlar olacaqdır. Burada əsas məqam bir də yanaşmada olmalıdır ki, ictimai nəqliyyat bugünə kimi baxılırdı ki, planla işləsin. Yəni, dünyanın heç bir yerində inkişaf etmiş şəhərlərdə ictimai nəqliyyatı gəlir mənbəyi kimi baxmırlar. Yəni, əgər orada bələdiyyə sistemi varsa, bu tam bələdiyyənin balansında olan, şəhər vergisindən maliyyələşən bir belə deyim, nəqliyyat sistemi qurulur. İctimai nəqliyyata dövlət sərmayə, əgər dövlət sərmayə ayırırsa, onun gəliri başqa bir tərəfdən. Yəni, şəhərdə hərəkətlik artır və iqtisadiyyat artır. Yəni, hərəkətlik olmayanda iqtisadiyyat itirir. Yəni, bu günlərim indi də Bakı şəhərində tıxac müşahidə olunur. Mən özüm də tıxacıdaydım. Avtobuslara zolaqlar qoyulubdur. Təəssüf ki, nəzarət istənilən səviyyədə deyil. Və biz necə təklif edək vətəndaşımıza ki, sən avtobusla gəl. Yəni, buna əsas məqam. Avtobusun birincisi sürücü, o ictimai nəqliyyatın təhlükəsizliyi. Yəni, onu vətəndaşımız görməlidir ki, bəli, avtobusumuz, tramvayımız, metromuz, hamısı təhlükəsizdir. Və onun dayanıqlı, mütəmadi, müntəzəm işləməsi. Təəssüflər olsun ki, burada da böyük problem var. Yəni, bu dəqiqə müasir zamanda insanlarımız hər bir dəqiqəsi bilirik ki, o puldur. Zaman o puldur. Mən Bakı sakini olmayaraq və su xarici vətəndaş və yaxud da rayondan gəlmiş. Mən dayanacaqda oturanda çatanda bilməliyəm, bu dayanacaqdan hansı avtobus keçəcək və nə zaman keçəcək. Yəni, bəzi hallarda bizdə indi deyirlər bu smart dayanacaq, baxın. Biz bu nəqliyyat planlaması kurslarında olanda orada bir qəşək nümunə var. Yəni, bu səhvi bir çox şəhərlər eləyibdir. Orada göstərirlər ki, baxın, dayanacaqdır, Wi-Fi var, yaxşı oturacağı var, dizaynı var, kondisioneri var. Amma hansı avtobus buradan gəlib keçəcək və nə vaxt gəlib keçəcək, bunu bilmirik. Amma dayanacaq var, pavliyondur. Bir də A4 formatda orada hansı avtobus buradan keçəcək və saat neçədə keçəcək. Onu yapışdırıblar. Sizcə smart dayanacaq hansıdır? Təbii ki. Yəni, hansı ki o A4 format kağız yapışdırılır birinci, və... Birinci, daha çox avtobus gecikəndə o vaxtın itməsindən xəbəriniz olmasın. Wi-Fi ilə yəni, indi vətəndaşımız, internetə bağlanır. Vətəndaşımız bilməlidir ki, həm dayanacaqlarda şəhərin xəritəsi olmalıdır. Yəni, bu dayanacaq şəhərin harasında yerləşir. Və özü bəlkə getdiyi məntəqəni, indi hər kəsdə smartfon yoxdur. Bəzisi var ki, baxır xəritəyə. Yəni, yaşlı nəsilimiz xəritəni yaxşı bilir. Coğrafiyanı hamısı yaxşı keçiblər. O xəritəyə baxanda bəlkə görür ki, o getdiyi yer lap yaxındadır, ora piyada gedəcəkdir. Heç maşına ehtiyacı yoxdur. Yəni, bu da insan şəhər navigasiyasına da diqqət yetirmək lazımdır. Ki, vətəndaşlarımız bilsin ki, hansı küçəyə nə tərik getməlidir, hansı ictimai nəqliyyatı seçməlidir və yaxud da taksini seçməlidir.
müasir yanaşmada artık smartfonlar, yani bu tətbiq etmeler, application var idi vaxtıyla, açırdı, görürdü hansı avtobus saat neçədə gələcək. Təəssüf ki, yani bunun da üzerinden işlemek lazımdır ki, vətəndaşımız artık, bəli, maşınla getmeyeyim, ama mən evimden çıxanda hansı avtobusla gedim? Bax, onu bilməlidir. Bütün bu dediğiniz, hadırladığınız, geri qaldığımız məqamlar, nöqsanlar da deyə bilərik biz buna. Aradan qaldırmaq üçün bugünkü parking qiymətləri nə qədər bahalaşmalıdır? Parking qiymətləri, yani burada bir tərəfli yanaşmayaq da, yani bir tərəfli yanaşmayaq. Yani parking qiyməti əlbəttə şəhərdə ən bahalı yer şəhər ərazisidir. Yani onu biz avtomobilə verməli deyilik. Orada biznes fəaliyyət göstərməlidir. Bəzi hallarda insanlarımız elə deyib düşünür ki, ancaq elə maşınla gəlib. Yəni maşınla 5 nəfər gəlsə, orada misal üçün əyləncə mərkəzinin ərazisi böyük olsa, ora çox adam gələcəkdir. Amma siz orada studiyamıza nə ilə gəldiniz? Mən özüm şəxsi uzaq məsafədə işlədiyimə görə şəxsi nəqliyyat vasitəmlə gəldim. Keçdim qonaqlarımız da şəxsi avtomobillə gəlmişdi. Baxın biz özümüz şəxsi avtomobillə istifadə edirik. Yox, bir dənə məqamı diqqətim. Yox. Yo, mən bura gələndə amma demişdik ki, aynan işçiləri və ya nəqliyyat nazirinin işçiləri nə vaxt məcburi şəkildə avtomobildən imtina eləsələr, yəni bu dəqiqə gedib o qurumların qarşısında səhər saatlarında dayanaq görək nə qədər əməkdaş avtomobillə gəlir və ya da Tərlan bəydən soruşaq ki, verilişə nə ilə gəlibdi, avtomobillə yoxsa yəni tam işlər sürətli getsin deyə, bu işdə tam səmimiyyət olsun deyə və biz də buna inanaq deyə çağıraq, bir dəfə çağırış eləmişik. Çağırış eləyək ki, aynan əməkdaşları rəhbər heyət daxil olmaqla İctimai nəqliyyatdan istifadə eləsinlər bir neçə ay, öz gözləri ilə həm də o problemləri görsünlər. Bəlkə məsələlər daha tez həllənir. Biz müzakirəmizi davam edəcəyik. Əziz tamaşaçılar, bizdən ayrılmayın. Parklanma qiymətlərinin bahalaşmasından danışırıq və bu bahalaşma bizim ictimai nəqliyyatda, Bakı yollarında, Bakı küçələrində nələri dəyişəcək sualı ətrafında maraqlı müzakirələrimiz var. Bizdən ayrılmayın. İctimai televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır və biz elə sabaha saxlamadan yenilənən parklanma qiymətləri nələri dəyişəcək sualına cavab axtarırıq. Studiyamızda avtonəqliyyat üzrə ekspert Elməddin Muradlı əyləşib. Elməddin bəy, sizin gözünüzlə baxaq. Baxın, yeni qiymətlər nələri dəyişəcək? Problemin neçə faizini həll edəcək? Düzü bayaq Anar bəy də dedi, bu faiz məsələsini hesablamaq biraz çətin məsələdir. Çünki Tərlan bəyin dediyi kimi elektron əkiz təzə yaradılıb və nəticələr bir müddət sonra özünü göstərəcək ki, şəhərdə hərəkətlilik nə qədər artıb, parklanma yerində nə qədər avtomobil dayanır, neçə saat dayanır, hansı istiqamətdən daha çox gəlir, sonra buradan çıxıb hara gedirlər, bunları müəyyənləşdirmək lazımdır. Amma ümumiyyətlə, parking siyasətini idarə etmək çox çətin məsələdir və çox da qəliz məsələdir. Ancaq bu sahədə atılan addımları mən də digər həmkarlara qoşularaq deyirəm ki, paralel aparmaq lazımdır. Burada paralellik nədir? Deyək ki, parklanmanı məhdudlaşdırıq ki, şəhər mərkəzində insanlar az gəlsin maşınla. Amma onun əvəzində normal ictimai nəqliyyat verməliyik. Baxın, Qaradağ rayonu Bakının rayonlarından biridir. Qaradağ rayonunun Lökbatan dairəsindən bir marşruta və yaxud da taksiyə minib Qaradağ rayonunun elə bir qəsəbəsinə gedirsiniz ki, bir saat vaxt aparır. Düz bir saatə gedib həmin o qəsəbəyə çatırsınız. Yəni, Lökbatan dairəsindən, hansı ki, Qaradağ rayonu bir kənar bir rayondur. Əsasən də bu sənaye üsullu bir rayondur. Yəni, sahil qəsəbəsi. Bəli. O adam Lökbatan dairəsinə bir marşrutla gəlir. Lökbatan dairəsindən başqa bir marşruta minməlidir ya da manatlıq taksi ilə gəlir. Oradan da gəlməlidir şəhərə. Və bu adamlar baxır ki, gündəlik yaxşı halda 2 manat şəhərin mərkəzinə gəlib çatmaq üçün verilir. 2 manat da, yəni gəzməsə, başqa yerlərə də marşrutdan, metrodan istifadə eləməsə, 2 manat da geri dönüş budur, 4 manat. Adam gedir, maşın alır. Ki, mənim problemimi bu maşın həll eləyəcək. Çünki bezir o ictimai nəqliyyatdan və belə deyək də, törtöküntü avtobuslardan. Biz şəhərin mərkəzində Tərlan bəy deyir, çox qəşəng avtobuslarımız var. Yaxşı nümayiş etdirə bilərik, göstərə bilərik ki, hər şey əladır. Şəhərin kənarına çıxanda, yəni demirəm onu gizlədirlər, bunu da rəsmi etiraf edirlər. Bugün deyək ki, 2000 avtobus bizim belə deyək də, sıxa-sıxa, əzə-əzə bir 2000 avtobusu xəttə buraxa bilərik Bakı şəhərində. Bu 2000 avtobusun hörmətli nazir müavini Rəhman müəllim qeyd elədi ki, 500-ə yaxını yararsız vəziyyətdədir. Bu yaxınlarda Milli Məclisdə müzakirə zamanı da biz komitə iclasında müzakirə getdik. Ümumiyyətlə açıq şəkildə deyək ki, 1000-ə yaxını istismara yararsızdır, dəyişilməlidir.
Bakı şəhərinə isə mən təxminən elə bu efirdən dəfələrlə demişəm, bir 7 ildir deyirəm bunu ki, 2500-ün üstü avtobus lazımdır. Deməli, biz avtobus parkını yeniləyib normal ictimai nəqliyyat təqdim etmək üçün hələ avtobuslardan danışıram. Əlavə 1500 hələ avtobus almalıyıq. Hələ ictimai nəqliyyat hələ 1500. 1500 avtobus indi bizə lazımdır. Köhnələri yığışdırırıq. Ən gözəl avtobuslar bizim xidmətimizdə olur. Bütün Bakını əhatə edir və Bakı ətrafını 2500 və üstü oldu avtobus. 1500 avtobus almaq üçün ortalama götürün 300-300 min manat civarında. Bunu hesablayın. Hələ mən CNG və yaxud da dizeli deyirəm. Bu yaxınlarda sabah saxlı məsulundasını ayna fikirləşir ki, elektrik avtobusları almaq lazımdır. 600 min manat civarını minimal hesablayın. Baxın, görün nə qədər pullar buna lazımdır. İndi gəlib çıxmışıq parklanma ilə bağlı. Bu qərarlar verildi, amma avtobus gəlmir. Məsələn, ötən il, mən sizə tam səmimi şəkildə deyim ki, heç bir şirkət ölkəyə normal avtobus gətirməyib. Əvvəllər, məsələn, ondan qabaqki il, yadımdadır bir şirkət 50-sini təqdim elədi ki, gələn ildə 50-sini gətirəcəm. Bəli. İctimai nəqliyyatda qiymət artımına gedildi 10 qəpik. Yadınızdadır 30 qəpik, 40 qəpik. Bunlara da dövlət dotasiya verirdi, subsidiya ayırmışdı 10 qəpik. Dizelin qiyməti artanda bunlara demişdi ki, siz qiymət artırmayın, biz sizə əlavə 10 qəpik verəcəyik. Növbəti qiymət artımına qədər qayda belədir, Nazirlər Kabinetinin qərarı var. Növbəti qiymət artımı bəhanəsi ilə də 10 qəpik buradan artan kimi 10 qəpiyi kəsdilər. İndi daşıyıcı şirkət deyir ki, mən yenə həmin qiymətə daşıyıram sərnişini. Mənə sərf eləmir, mən 600 mini verə bilmirəm. O avtobusu almağa, elektriki. 300 minə, 350 minə CNG alıram. Bunu da qəbul eləmirik. Bu tərəfdən biz şəxsi avtomobildən istifadəyə çəkindiririk. Şəxsi avtomobili də istifadə eləmə. Yaxşı, çox uzağa getməyək də, Xalid bəy də deyir, jurnalistlər binasının sakinlərini götürək də, yəni bura hələ yaxındır. Hər gün sosial şəbəkədə şikayət yazırlar. 125 bunu elədi, o bunu elədi, bu bunu elədi, gecikdi, dayanacaqda belə. Hələ bu şəhərə yaxın olan hissəsinin sakinidir. Bunları biz şəhərə gətirib çatdırmalıyıq. Bilirsiniz, nə qədər çox çeşid versək, o qədər bizim bugün danışdığımız problem gözə görünməyəcək. Və o parklanma məsələsi ilə bağlı. Məsələn, yeraltı parkinglərdə bu qiymət artımını mən hesab edirəm ki, bu qədər böyük faciəyə çevirməyə dəyməz. İnanın ki, Bakı şəhərində 700 minə yaxın avtomobil qeydiyyatdadır. 700 minə yaxın. Və söhbət qiymət artımına məruz qalacaq təxminən 3000 civarında sürücüdən gedir. Heç 1%-ni də eləmir də, 0.5%. Bu qədər sürücüdən söhbət gedir. Amma elbəttə çox özür istəyirəm. Biz gediş haqlarını ictimai nəqliyyatda 30% qaldırırıq və bunu deyirik ki, faciəyə çevirməyək. Parking qiymətlərini qaldırırıq, deyirik faciəyə çevirməyək. Nə zaman bəs biz vətəndaşı düşünərək deyəcəyik ki, ictimai nəqliyyat var, sən rahat şəkildə işə gəlib gedə bilirsən, niyə şəxs avtomobili istifadə edir? Nə zaman bu prizmadan yanaşacağıq? Əvvəldən mən danışıram ki, bu şərait yaradılmalıdır. Şəraitin də yaradılacağını biz gözləyirik 2040-cı ilə qədər. Baş plana uyğun danışsaq, 40-cı ilə qədər gözləyirik. Metronun sayı artacaq və s. Az öncə danışdığım Lökbatan sakinlərinin problemi və yaxud da Mərdəkan, Zaqulba və s. digər sakinlərin problemləri. Metro yalnız Koroğlu'da başlayır. Niyə, məsələn, Zabratda metro yoxdur? Niyə başqa yerlərdə yoxdur? Xırdalanda niyə yoxdur? Biz də həmişə bunu sual verəndə metro rəhbərliyi deyir ki, planda yoxdur, amma hər şey dəyişə bilər, ola bilər. Məsələn, biz aeroporta niyə yalnız avtobus, taksi və s. qoyuruq qırağa? Bir çox ictimai nəqliyyat növləri təsəvvürümüzdə varkən, avtobus da onun içində, yalnız taksi ilə və şəxsi avtomobillə gedə bilirdik. Nə metro yoxdur, nə avtobus getmir. Ekspres xəttlər var idi, o da deyəsən dayanıb, elədir mi? İşləyir, xəttə düşüb. Yəni, ekspres xəttlərdən başqa heç bir ulaşma məntəqəsi yoxdur, yəni çata bilmirik ora. Ona görə deyirik ki, aeroporta giririk, taksi baha. Maşını saxlamaq qiyməti bahalaşdı. Amma ictimai nəqliyyatla gələ bilən adama niyə narahatçılıq yaransın ki? O bilsə ki, ictimai nəqliyyat var, rahat gedib aeroporta, yola düşəcək, gedəcək. Metro, indi məsələn, dəmir yolu ilə bağlı danışdıq. Dəmir yolunda var, avtobus da gəlir yaxınlığa, metro da gəlir. Məsələn, dəmir yolu ətrafındakı parkingi də, mən hesab edirəm ki, böyük bir problemə çevirməyə ehtiyac yoxdur. Ora dəmir yolunun ərazisidir. Ora yüzlərlə, minlərlə sərnişinə xidmət edəcək nöqtədir. İndi gəlin orada 1 manata, sutkası 1 manata parklanma yeri yaradıq. Sabah da burada yığışacaq ki, dəmir yoluna gələn sərnişinlər şikayət edir ki, biz ora girib çıxa bilmirik o taksilərin əlinə. Yəni, belə olacaq da. İndi şəhərin mərkəzində pulludur, baha qiymət qoyublar. Amma gəlin, Qəbələ stansiyasında, gedin görün Qəbələ stansiyasında, dəmir yolu stansiyasında, bir sürücüdən parking pul alan var, yoxdur, pulsuz da saxla. Çünki mərkəz deyil. Sumqayıtda da həmçinin.
Yəni bu mərkəzdən söhbət gedir. Yəni müasir şəhər salmada yanaşma budur. Biz bunu yəni belə hər dəfə yəni kimlərinsə şəxsi yanaşması kimi qəbul eləsək ki, yoxsa icazə vermən maşınla bu küçədən də keçim, bu küçədən də keçim. Amma yəni problem də yaradır. Bax bu parklanmanın qiyməti qalxandan sonra problem yaranır. Nədir bu problem? İnsanlar pul ödəmək istəmir. Dağılışırlar. Hara dağılışırlar? Binaların həyətlərinə. İndi birazdan sakinlər qalxacaq ayağa ki, bizim binaların həyətində yad maşınlar görünür. Uşağımız oynaya bilmir, zəhər uduruq və s. və ilaxır. Problemlər də yaradılmalıdır. Ona görə bir qərar verib nə isə kəsir isə onun qarşılığını verməliyik. Yəni, əvvəlcə şərait yaradıb, sonra tələb eləmək. Yəni, məhdudlaşdırma varsa, tələb edəmək üçün vətəndaş təbii ki, tələb eləyəcək. Deyək ki, Qaradağ istiqamətindən, cənub istiqamətindən şəhərə kütləvi maşın buraxmaq istəmirik. Cənub istiqamətində mən Tərlan bəydən soruşuram. Nə vaxtsa bir ideya olaraq düşünmüsünüzmü ki, geniş bir parking yaradaq, cənub zonasından gələn insanlar həmin yerdə maşınlarını qoysunlar, avtobuslarla, metro ilə, olmayan metrodan yəqin ki, 40-cı ilə qədər çəkəcəklər. Və digər belə də tramvay xətti ilə şəhərə gəlsinlər. O dediyiniz yerlərdə də ödənişdir? Deyək ki, avtovağzal istiqamətində var. Yəni, o dediyiniz məntəqələr. Cənub zonasına deyirsiniz gəlsin. Ola bilər. Ödəniş simvolik ödəniş qoymaq olar da, yəni qatar olsun. Hə, İctimai rahat nəqliyyat. Səmir yol xəttini halqavari bir çəkmək olar ki, oradan keçsin. İnsanlar gəlsin. Məsəl üçün niyə Sumqayıta məsələ gəlib buradan keçməlidir və yaxud da kənar dairəvi yolla gəlib avtovağzalda tıxaca düşməlidir. Onun alternativ variantları olmalıdır ki, mən gedib o avtovağzalın tıxacına düşüncəm, maşınımı saxlayıram Lökbatanda və yaxud da bu ərazilərin birində mindim qatara getdim Sumqayıta. Qaydanda da yenə gəldim burdan, maşınımı mindim, çıxdım, getdim. Variantlar yaratmaq lazımdır. Çeşid çox olmalıdır. Çeşid nə qədər az və məhduddursa, bu problemlərin müzakirəsi də çox olacaq. Elmədim bəy, alternativlərin çox olmalı olduğunu bildirir və Xalil bəy, digər fikirlərdə isə, məhz parklanma məsələsində isə sizdən fərqli düşünür. Bu parklanma qiymətlərinin qaldırılması məsələsinin bir mənfi xüsusiyyəti var ki, bu yıxan damirə daşları effekti verəcək. Bugün dəmir yol vağzalının ətrafındakı parklamanın qiyməti artırılıb, sabah başqa yerlərdə artırılıb. Sonra öbürlər, yarım ildən sonra təzdən bir də. Yəni, bax, belə-belə bir dövrəyə gedəcək. Bu adımlar müasir şəhər salmadan gedir. Hər şeyi artıraqdan gedəndə, bayaq siz yaxşı bir söz dediniz ki, onu bu faciəyə çevirməyək, bunu faciəyə çevirməyək. İnsanların maaşı minimum əmək yerində qalır, amma xidmətlər, yaşa xidmətləri, bütün ticarət artı-arta gedir. Bu inflyasiyadır və etiraf olunmayan inflyasiyadır. Bugün bir nəfər, tutaq ki, maşın saxlamağa 8-10 manat, 20 manat verir. Bunun ailə büdcəsindən gedir bu pul. O, haradasını çıxartmalıdır. O da gedir, öz xidmətini bahalaşdırır. Yəni bir... Xalif bəy, reallıqdan gəlin danışaq, mən deyim. Məsələn, yerüstü parklanmada qiymətlər yer altından daha da bahadır. Çox bahadır. Yəni siz 1 manatdan hesablansanız şəhər mərkəzində, 10 saatlik iş rejimində, günə 10 manat verməlisiniz. Ayda deyək ki 20 gün iş olacaqsa 200 və 22 gün olacaqsa 220 manat verəcəksiniz. Amma yeraltı parkinqdə 120 manat maksimalıdır. Qış parkında 80-dir yoxsa 120-dir. Azadlıq stansiyasında da Azadlıq metro meydanında da təxminən elə o qiymətdir. Mən sizə tam səmimi şəkildə deyirəm. Bir çox sürücülər var ki, o yerüstü parklanma ərazisində aynaya müraciət edir ki, mən bu işin içindəyim, bilirəm. Ki, bizə aylıq 100 manat, 150 manat, 120 manat kart verin. Biz burada belə saxlayaq da, yəni saat hesabı vurmayın bizi. Abunəlik deyil. Abunəlik verin də, yəni bunu istəyən adamlar var. Bu qiymətə razı olan insanlar var. Çünki, bilirsiniz, parklanma hamı üçün əlçatan olmayacaq. Amma bugün o qiymətlər qoyulandan sonra, məsələn, mən dəfələrlə olub yer tapmadığım yerlərdə artıq boş yer tapa bilirəm. Çünki heç kim orada maraq göstərmir, daimi saxlasın. Amma dediyim kimi, problem yaranıb. O adamlar hara getdi? Yəni, buxarlanıb yoxa çıxmadılar ki. Dağılışıblar hara? Məhəllələrin içinə. Onların sonra aqibəti necə olacaq? Bax, bu məsələdir. Onlar istəyər ki, alternativ ictimai nəqliyyat növü olsun, daha səmərəli həll yolları tapılsın. Adam, normal insan fikirləşsə ki, mən maşını sürüb, ayda 300 manat yanacağa pul verirəm, bunun yağı var, digər amortizasiya xərcləri var, bunu ödəyirəm. Amma ictimai nəqliyyatdan aylıq xərc mənə gəlib 100 manata çıxır. Məsələn, gələcəkdə ictimai nəqliyyatın çox geniş inkişafı nəzərdə tutulur da. Məsələn, bir dənə kartla siz gündəlik, məsəl üçün, bir dəfə ödəniş edib, eyni vaxtda avtobusa minirsiniz, amma gələcək gələnə qədər... Metroya və s. Məsələn, bu həllər yoxkən, bu adımları atanda bəli, narazılıq onda yaranır. İndi Xalit bəyin dediyi kimi,
onu əmək haqqı və s. məsələlərə bağlamaq ehtiyac yoxdur. Sadəcə işlər planlı şəkildə görülmədi deyə biraz bu formada problemlər çıxıb ortalığa. Mən Elmədin bəy deyir ki, işlər planlı şəkildə görülmür. Siz də deyirsiniz ki, biz bir tərəfin təhlilini bitirmişik deyə qərarımız var. Digər məsələlərlə bağlı təhlillərimiz hələ başa çatmayıb. Əslində Elmədin bəyin dediyi məsələlərin hamısı gündəlikdə var və elə o cümlədən də Lökbatanda, avtovağzalda və digər şəhərin giriş ərazilərində park and ride məntəqələrinin yaradılması məsələsi də həm baş planda öz əksini tapıbdır, həm də təbii ki, baş planda nəqliyyatla bağlı məsələlərin əsas icraçısı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi olduğu üçün bizim planlarda onlar hamısı yer alıbdır. Xalid mənim fikrinə gəlincə ki, parklanma qiymətləri inflyasiyanın göstəricisidir, bu ilə qəti razı deyiləm, çünki nəqliyyat bir elmdir və o elmdə də nəqliyyat tələbinin idarə edilməsi deyilən bir anlayış var. Və parklanma qiymətləri məhz onun ən vacib, ən əsas elementlərindən biridir. Əgər siz bunu idarə eləməsəz, yəni sabah inflyasiya qalxacaq deyə parklanma qalxacaq deyə belə bir şey yoxdur. Orada sırf tələb təklif məsələsidir. Tələb artdıqca... Bir o deyil axı. Hər şey bahalaşır. Yox, mən hər şeydən danışmıram. Mən sizə sırf parklanmanı deyirəm ki, parklanma inflyasiyasına heç bir əlaqəsi olmayan, sırf nəqliyyat tələbinin idarə olunmasına yönəlmiş. Bugünə kimi, məsəl üçün, bizdə ümumiyyətlə küçə parklanması ödənişsiz idi. Amma küçə parklanması ödənişdə olandan sonra biz bir xeyli müsbət fikirlər almağa başladıq. Tədlan bəy, baxın, Elmətimə qeyd edir ki, bu parklanmalar bugün artıq elə bir başqa bir problem ortaya çıxarıb. Həmin şəhər avtomobil yerləri artıq məhəllələrdə, küçələrdə saxlayırlar. Alternativ yolları cəhd edir. Bəli, yəni bəli, biz müəyyən mənada sizin qeyd elədiyiniz kimi şəxsi avtomobildən çəkindirmə missiyamız demək olar ki, iflas uğruyur. O problemlər mövcuddur və indi biz görürük ki, kütləvi şəkildə həmin binaların sakinləri yığışaraq qərar verirlər, həyətə girişi məhdudlaşdırırlar. Yəni, bunlar hamısı olan normal proseslərdir. Mən əslində çox istəyərəm ki, heç bizim binaların həyətində ümumiyyətlə parklanma olmasın. Avtomobillər ora girməsinlər, ora sakinlər üçün, uşaqlar üçün qalsın. Ən gözəli bu olar. Amma bugün indi bizdə təbii ki, istər sovet vaxtından tikilən binalarda, istər yeni tikilən binalarda bir çox hallarda görürük ki, həyətləri parklanma kimi istifadə edirlər. Yeni tikilən binaların əksəriyyətində həyətlərə girişdə onun da problemi bilsin nədir? Xaotik tikinti sistemi. Yəni, bina tikəndə tutaq ki, 200 mənzilli bina tikirsə, bu ən azı 200 avtomobilin dayanması üçün parklanma yeri olmalıdır. Bu yaradır, məsəl üçün, 50 avtomobil üçün. Onu da sakinlərin birinə 30 minə deyir satıram, qaraj dikmişəm, birinə deyir 50 minə satıram. Bir evin qiymətinə biliyorsunuz qaraj satırlar. Amma yəni bu yanlış siyasət idi. Ona görə Anar bəy laf çıxışın əvvəlində mən dinlədim, dedi ki, yəni 30 il ərzində yığışan problemlərlə biz bugün uğraşırıq. Və bunu bugün 3 gün, 5 gün, 3 ay, hətta 3 il sonra da deyirəm ki, həll eləyəcəyik, inanmayın. Uzun proses. Dərd parking qiymətləri deyil. Burada məsələ nədir? Aynan işi çətindir o mənada ki, 30 ilin səhvlərindən düzəltməyə çalışır və parking qiymətləri artacaq. Bunu biz dəfələrlə demişik. Tələb təklif idarə olunmalıdır. Şəhərin mərkəzində ümumiyyətlə biz gələcək baxışa baxsaq, Madrid kimi, Lissabon kimi, Paris kimi, ümumiyyətlə parkingi yığışdırırlar. Saxla, düş və avtomobil davam eləsin. Amma bizim iradımız buna deyil. Bizim iradımız onadır ki, biz ictimai nəqliyyatdan danışırıq paralelində və biz bu hisslərdə nə qədər səmimiyik, biz bunu nə qədər eləmək istəyirik. Bu birinci məsələdir. İkinci məsələdə Rüsalə xanım dedi ki, çərçivə sənədi vətəndaşlar görmür. Əslində görürlər. Çərçivə sənədi nə üçün lazımdır? Aynı gözəl işlər görməyə çalışır. Amma bizim dediyimiz odur ki, gil ayaqlı heykəl olmasın da, o kalos deyirləri gil ayaqlı olmasın. Çərçivə sənədi nə üçün lazımdır? Vaxtı ikən Bakı Nəqliyyat Agentliyi bütün layihələri Puşkin Parkın qabağında başlayırdı. Çoxu da elə orada qutarırdı. Bilmirəm nəyə görə, yəqin ki, səbəbini də bilənlər var. İndi Məhəmməd Xiyabəni küçəsindən keçirdim mən. İki küçə ictimai televiziyadan aralıdadır. Səki yox, zəbt olunmuş. Yəni, bu tərəfdə belə bir vəziyyət, digər tərəfdə də aynanın nəsə etməyə çalışır. Və çərçivə sənəd olmayan da bunu vətəndaş görməsə də yaşayır. Nəyə görə? Sabah həmin o Məhəmməd Xiyabəni küçəsində. Mən bunu vurguladım. Öz komfortunu və cibində olan dəyişikliyi bücəsindən əlavə pul dövlət bücəsindən. Məhəmməd Xiyabəni küçəsində sabah təmiri ilə bağlı bir vəsait aralsa, dövlət vəsaiti. Azərbaycan avtomobil yolları hansı qaydada öyrəşir? Həmin qaydada asfaltlayacaq, səkildə asfaltlayacaq, standartdan kiçik səki qoyacaq. Sonra təzdən nə vaxtsa 5 il sonra, 6 il sonra aynı o küçəyə qaydanda təzdən sökəy, tikəy, təzdən eləyək. Amma əlimizdə bizim standartlar olsa, çərçivə sənədlər olsa, çərçivə sənədi
ilk addım atılıb başban. Artıq ora vəsait ayrılanda İndi o işi görən o əlaqələndirmə şurası elə bir hansı qaydada düzəltsin? Tamaşaçımız yazır, məhz sizədir sual Tərlan bəy. Nizami küçəsində maşınımı saxladım, göstərilən ödənişi elədim, amma 5 dəqiqədən sonra 10 manat məbləğində cərimə olundum. Qeyd edim ki, bu hal 2 dəfə yaşanıb. Bu nə dərəcədə düzgündür? Bu cür problem mövcuddur. Bu ilə bağlı biz ara sıra şikayətlər alırıq. Bu da əsasən ondan irəli gəlir ki, sürücülər bir çox hallarda dayandıqları parklanma yerini düzgün seçmirlər proqramda. Proqramın ilkin önə çıxardığı dayanacaq, duracaq məntəqəsini seçirlər və onu nişanla dəqiqləşdirmirlər və ona görə belə problem olur. Və bizə bu tip problem şikayət daxil olduqda, biz bunu hər zaman sürücünün xeyrinə həll edirik bir mənalı. Yəni, həmin vətəndaş da əgər bu cür problemlə qarşılaşıbsa, ödəniş eləyibsə, lakin səhv yer eləyibsə... Hətta iki dəfə bu halı yaşadı. Bəli, o müraciət eləsin, yəni həllin tapacaq. Aydındır, gəlin açıqlayaq ki, hara müraciət eləsin. 141 qaynar xəttinə müraciət eləsin, orada bütün löhfələrin üstündə də bu nömrə yazılır. Yəni, ora müraciət eləsin, mütləq baxılacaq və yaxud da ayna qovaza e-maillə müraciət eləyə bilər. Yəni, hər bir halda baxılıb, vətəndaşın xeyrinə müsbət əll ediləcək. Aydın, son 12 dəqiqəmizdir və istəyərdik ki, hər birinizdən çıxış yolunu axtarmaq istiqamətində təkliflərinizi dinləyək, nələr etməliyik. Sənubər xanımdan başlasaq, yaxşı olur. Buyurun. Başlayaq. Bir maraqlı məqamı diqqətə çatdırmaq istəyirəm ki, Azərbaycan dəmir yollarının sürətli sərnişin qatarları ilə ötən il 7 milyondan çox sərnişin daşınıb. Bu, ADE tarixində bir rekord sərnişin daşıma olub. Bu deməkdir ki, insanlarımız da getdikcə mənzil başına təhlükəsiz və vaxtında çatmaq üçün dəmir yollarına məxsus sərnişin daşıma xidmətlərinə üstünlük verir və ötən ildən başlayaraq biz ümumiyyətlə həm xidmət personalının səriştəliyinin artırılması, həm vaqon tərkibimizin, vaqon parkımızın genişləndirməsi və müasirləşdirilməsi istiqamətində xeyli işlər görmüşük və 10 daha Ştadler rel qrupa məxsus qatar Azərbaycana gətiriləcək. Artıq onun 4-ü ötən ilin sonu gəlib, 6-sı bu il çatdırılacaq. Yəni bizim sakinlər, bizim vətəndaşların çoxu İsveçrə gedə bilməsə də, biz İsveçrənin ən müasir qatarlarını Azərbaycan vətəndaşlarının qulluğuna gətiririk və sürət onlar üçün də çata biləcəyikmi? Sürət etibarilə bu gün bizim əlbəttə bizim bu gün Azərbaycan dəmir yollarını, yəni sürət dedikdə burada maraqlı bir məqam var, yaxşı ki toxundunuz. Bəzən biz sürət, yüksək sürət bunları səhv salırıq və insanlarda bəzən görürsüz ki, digər ölkələr Çin və yaxud deyək ki, Yaponiya nümunəsində təhlillər verilir. Bu təhlillər düz aparılmır. Ümumiyyətlə, qatarlar var. Bu qatarlar Azərbaycana gətirdiyimiz Ştadler qatarları sürətli sərnişin qatarlarıdır. Niyə? Çünki o saatda 140 kilometrə qədər məsafəni qət edə bilir. Yəni, saatda 91-lə 140 arasında sürət toplayan qatarlara sürətli qatarlar deyilir. Artıq 140-dan yuxarı, 200, 300, 400, daha yuxarı bunlar yüksək sürətlidir və onların infrastrukturu, dəmir yolu xəttinin çəkilməsi, onların ümumiyyətlə dizaynı tamamilə fərqlidir. Bizdəki sovetlər dövründən qalan, miras qalan infrastrukturda bugün Ştadler qatarları maksimum 140 yığır. Gürcüstanda isə bundan az yığır. Baxmayaraq ki, eyni qatar gətirirlər. Yəni, başqa ölkələrdə bizim dəmir yolu xəttində biz Gürcüstan nümunəsini çəkdik. Yox, mən nədir verdik tamaşaçılarımıza. Başqa ölkələrdə fərqlidir. Əlbəttə Almaniyadır, Yaponiyadır, Çindir. Burada Pribaltik ölkələri məsələn. Pribaltik ölkələr də fərqlidir. Yəni onlar müstəqillik dövründə qısa müddətdə keçə bildilər. Yəni Avropa standartlarına keçə bildilər. Amma digər respublikalarda vəziyyət olduğu kimi qalır. İnfrastrukturdan söhbət gedir. İnfrastruktur imkan verməlidir ki, sürətli qatar yolda təhlükəsiz hərəkətini davam etdirə bilsin. Yəni infrastruktur nə qədər sağlam və müasirdirsə, sürət də öz rolunu oynayacaqdır. Dediyimiz kimi biz vaqon parkımızı müasirləşdiririk. 9 Ştadler qatarımız var və onu da onun cərgəsinə qoşulduqdan sonra daha çox sərnişinlərimizə xidmət göstərə biləcəyik. Və təbii ki, sürətli qatarlarla, ümumiyyətlə qatarlarla səyahət, səfər daha yüksəkdir. Mən dediyim kimi biz ayda 31 mindən çox sərnişin daşıyırıq. Xüsusilə Abşeron dairəsinə çox böyük töhfə veririk. Təsəvvür edin ki, Sumqayıtdan pik saatlarında Bakıya üst tutan sərnişinlərin, tələbələrin, iş adamlarının böyük bir qismini biz götürürük. Bizim qatarlar götürür və getdikcə də tələbat artır. Təsəvvür edin ki, bu qatarlar olmasaydı, indi Sumqayıt-Bakı istiqamətində yolları təsəvvür edin, nə halda olardı. Hətta biz təsəvvür edə bilərik ki, sizin dəmir yollarından istifadə edən sərnişinlər 28 may metrosu istiqamətinə o geri gəldikdən sonra tramvayla mərkəzə də gedə bilər. Biz bunu təsəvvür edə bilərik, bəli. Ancaq bir məsələ də var ki, bu dəmir yolları, ümumiyyətlə, qatarlar bu dəqiq ictimai nəqliyyatda ən
innovativ, sonra ən sürətli və ən əl çatan bir həll olaraq bütün dünyada sərnişinlərə təklif olunur. Çünki ekofrendli, ətraf mühitə təsiridir, sağlam, təhlükəsiz, öz yolu ilə gedir və s. Bizim yəni yaxın zamanlarda həll yollarımızdan biri budur. Elə bugünlərdə, elə bu saatlarda bir maraqlı məlumatı da diqqətinizə çatdırım ki, Nazirlər Kabineti tərəfindən dəmir yolu nəqliyyatında sərnişin daşıma xidmətinin subsidiyalaşdırılması ilə bağlı da qərar çıxdı və bu çoxdan gözlənilənidir. Çünki ümumiyyətlə sərnişin daşıma istənilən bir ölkədə zərərlə çalışan sahədir. Bu bir sosial məsuliyyət layihəsidir. Çünki Azərbaycan dəmir yolları olaraq biz də yük daşımalardan əldə etdiyimiz gəlirlə sərnişin daşımanı təşkil edirik, amma bunu yüksək səviyyədə müasir qatarlarla, peşəkar xidmət personalı ilə həyata keçirməyə köklənmişik və missiyamızda insanları, ölkələri və iqtisadiyyatları birləşdirməkdir və bu işə töhfə vermək baxımından biz də vaqon parkımızı yeniləmək və ölkə daxili infrastrukturun sağlamlaşdırılması və ölkə daxili xətlərin bərpası istiqamətində ciddi işlər görürük ki, bayaq vurğulandığı kimi istər zonalardan, bölgələrdən Bakıya gələn, Bakıdan bölgələrə üst tutanlar məhz qatarlara üstünlük versinlər. Arzu bəy, sizin təklif edəcək. Belə deyək, tıxaca qarşı mübarizə Amerika şəhərinin merinin çox qəşəb bir sözü var idi. Deyirdi ki, ya işini evə yaxın elə, ya evini işə yaxın elə. Ki, piyada gedib gələsən. Mən çox istərdim ki, Anar bəy də qeyd edərdi çərçivə. Bu dayanıqlı şəhər mobillik planı. Yəni bu plan da təsdiq olunmalıdır. Çünki bu planın birinci qaydası bütün şəhər aqlomerasiyasını əhatə eləməlidir. Yəni Bakı deyəndə biz həm Ələti, həm Sumqayıtı nəzərdə tuturuq. Bəli, bu dəqiqə Azərbaycan dəmir yollarının üzərinə Sumqayıt-Bakı əlaqələndirməsində çox yük düşür. Amma çox istərdik ki, orada Sumqayıtda ikinci dəmir yol vaqzalı da olsun. Sumqayıtda gələn qatarların intervalı azalsın. Çünki dünya praktikasında qonşu ölkələrimiz var ki, orada o qatarların interval Sumqayıtdan da az əhalisi olan şəhərlər, digər Sputnik şəhər, əsas paytaxtı birləşən intervallar çox azdır. Yəni 15-20 dəqiqə, biliriz ki, 15 dəqiqə, yəni metro funksiyasını demək olar ki, yerüstü metro funksiyasını yerinə yetirir qatarlar. Hətta Krakovda tramvayı da metro funksiyasına salıblar, ən ucuzu. Bu artıq təsəvvürlərdən arzuları keçir. Yəni bu plan bunu göstərir. Yox, innovativ həl yollarıdır. Yəni bu plan budur ki, Bakı dairəvi dəmir yolu, biz də İnsan Yönümlü Şəhərlər layihəsində bizim saytda da həmişə bunu vurğulamışıq ki, ilk ən tez görüləsi iş Bakı dairəvi dəmir yolunu çox funksional eləmək. Yəni ki, orada məntəqələrin sayı artması, oradakı dəmir yol stansiyasının əl çatanlığı deyəndə, yəni ora gedən ictimai nəqliyyatın sayının artırılması, intervalın azalması, təhlükəsizliyin təmin olunması, yəni bu məqamlara çox diqqət yetirmək lazımdır. Yəni hamısı da kompleks şəkildə. Dediyim kimi, parklanmaya. Bir də parklanma. Yəni mən özümü misal gətirdim. Dediniz ki, bura nə ilə gəlmisiniz? Bizim ailəmizdə iki avtomobil var idi. Xanımım, evladlarımı məktəbə aparmaq üçün. Yəni mən çıxış yolunu elə elədim. Evimi dəyişdim, gəldik məktəbə yaxın. Xanımın avtomobilinə ehtiyac olmadı. Özünüz uşaqlar, velosiped aldınız. Həm mən velosipedi 15 ildir sürürəm. Yəni şəhərin mərkəzindən gedəndə indi bir istəyim olur ki, şəhərdə velosiped parkinqlərinin sayı çoxalsın. İşə nə ilə gedirsiniz bəs? İşə ictimai nəqliyyatla da gedirəm, şəxsi avtomobilimlə də gedirəm. Yəni ictimai nəqliyyat da əlbəttə, yəni mənə rahatdır, belə deyim, Baku Express, amma mən çox istəyərdim ki, işlədiyim ərazi, yəni havalimanı ərazisindən binə sakinləri, onlar da ictimai nəqliyyatdan havalimanı ərazisinə gələ bilsin. Düzdür, xidməti avtobusları var, şirkətlər orada fəaliyyət göstərən şirkətlər əməkdaşlarını avtobuslarından çalışırlar, təmin eləsinlər. Amma Elməddin müəllim dediyi kimi, tək ekspres, yəni Mərdəkandan gələn də ictimai nəqliyyatdan havalimanı ərazisinə. Orada məncə belə bir problem görmürəm ki, o avtobusun havalimanı ərazisindən dövrə verib çıxması əsas yola sadəcə olaraq interval və yaxud da qrafik düzgün nizamlansa. Buyurun, çox qısa vaxtımız yetişir. Çıxış yolu 3 dənədir. Lökbatan dairəsi, Şamaxınka, bir də dairəvi yol. Buralardan çıxaraq bu şəhərdən qurtulmaq lazımdır. Çünki bu şəhər bu qədər insanı və maşını tutmur. Açığı budur. Yəni işğaldan azad olunmuş rayonlarda, ərazilərdə, böyük şəhərlər salıb
Bakını biraz seyretmek lazımdır. Başka çıkış yolu ben görmüyorum. Bu şehir bize dardı deyirsiniz. Dar gelmiş. Açığı budur. Buyurun. Mən kısa 28 may məsələsinə toxunmaq istəyirəm. 28 may metrosunun qarşısı bugünkü vəziyyətdə qalmayacaq. Sadəcə belə bağlanmaqla xaotik hərəkət, piyadaların, avtobusların oranın bir nəqliyyat planı işlənilir. Lakin şəhərin əsas mərkəz hissəsində olduğuna görə oranın memarlıq, yenidən qurma, inkişaf planı hazırlanır Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən və yaxın vaxtda oyla bağlı orada işlərə başlanılacaq. Bu yaxın vaxt hansı zamandır? Yəni hal-hazırda Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən o memarlıq həlləri hazırlanır və bu həllər hazırlandıqdan sonra təbii ki işə başlanılacaq. Hər halda bu bir neçə ay ərzində başlanılacaq orada işlər. Yay aylarında deyə bilərik o zaman. Və digər məsələ ki, ayna tərəfindən son vaxtlar insan yönümlü şəhər istiqamətində çox sayılı layihələr həyata keçirilir, istər velosiped yolları, istər şəhər mərkəzinin həftə sonu bağlanması və s. hansı ki insanlar tərəfindən də çox müsbət rəylər alırıq. Və bu rəylərin fonunda təbii ki bizim hər dəfə ictimai nəqliyyatla sınağa çəkilməyimiz, bu mövzulərdə üstümüzə gəlinməsi bizə xoş deyil və biz bu planlarımızda səmimiyik. Anar bəyə xüsusilə demək istəyirəm. Və biz növbəti təbii ki 30 ilin yığılan problemlərini 3 aya, 5 aya həll etmək mümkün deyil. Və bizim planlarımız var. Bu planlar həm də baş planda da öz əksini tapıb, baş planda yaxın tarix 2027 götürülübdür. Və düşünürəm növbəti 2-3 il ərzində biz ictimai nəqliyyatda çox ciddi dəyişikliklərin şahidi olacaq. Tərlan bəy, Anar bəy dəfələrlə bildirdi ki, hətta parklanma qiymətləri daha da bahalaşa bilər. Bunu biz proqnoz kimi qəbul etməliyik, yoxsa hələ belə bir plan yoxdur? Mən həmişə deyirəm ki, və bu gün də artıq neçə dəfə səsləndirdim ki, parklanma qiymətləri tələb təklifə əsaslanan bir şeydir. Əgər təklif aşağı düşərsə, tələb aşağı düşərsə, qiymət düşə də bilər. Yox, qalxarsa, qalxa da bilər. Qiymətin aşağı yəni, düşməsi, avaq görüküm, harda görüküm, heç vaxt olmayıb. Yox, sırf parklanma məsələsində... Ayna bəlkə də bir... Dəfələrlə səsləndirmişik, orada sadə bir rəqəm var, 85% məsələsi, dolluq məsələsi. Bəli. Ondan aşağı olursa qiymət düşməlidir, yuxarı olursa qiymət qalxmalıdır. Yəni, indi bunu yəni, çox... dolluq azsa qiymət hələ... Dolluq artsa qiymət qalxacaq. Dolluq azalsa 50, 100... qiymət azalmalıdır. Fahad Məmin, çalışın ki, artmaz. Doldurmayaq da oraya. Və bugünkü qərarlarla aprel ayının birindən qüvvəyə minəcək qiymətlərlə bu deməkdir ki, deyəsən, çox ciddi azalma olacaq rəqəmlərdə. Çünki bu parklanma qiymətləri hər kəsin cibinə uyğun olmayacaq. Amma ictimai nəqliyyat nə qədər əldən tutacaq, nə qədər mənzil başına çatmağımıza kömək eləyəcək, bax, bu özü çox ciddi sual altındadır və studiyamızda səslənən fikirlərə görə yaxın 2-3 il ərzində bu sahədə çox ciddi bir dəyişiklik görməyəcək. Çünki ən azı 2-3 il sonra bu nəticələri görə biləcəyik. Və suallar hələ də qalır, problemlər hələ də var. Bu deməkdir ki, sabah saxlama studiyasında biz bu mövzuya yenidən qayıda bilərik. Yeni həftədə görüşmək ümidi ilə hələlik. Sağ olun.